Salam xosatoluşum, xosadüstun, əziz həmvətənlər, əziz azərbaycanlılar. Bugün sentyabr ayının 19-u 2020-ci biz Atış Televiziyasının internet kanalı üzərində növbəti efiri saatımıza başlayırıq. Zəhmət olmasa, əgər bizim səsimiz normal eşidilirsə, paylaşın ki, qoy daha çox izləyici bizə qoşulub. Efirimizi izləyə bilsin. Siz də veriliş boyu suallarınızı, fikirlərinizi etik çərçivədə əlbəttə ki yazıb bizə bildirə bilərsiniz. Zəhmət olmasa YouTube üzərindən paylaşın ki, qoy daha çox tamaşaçı bizi izləyə bilsin. Biraz biz bu gün gec başladıq. Bu həm bizim, həm də ki qonağımızın internet problemi ilə əlaqədar idi. Ona görə gərək bizi bağışlayasınız. Bizim qonağımız hazırda studiyadadır. Qonağımız Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə İnstitutunun əməkdaşı Yasəmən xanım Qaraqoyunludur və onu gəlin studiyaya efirə bağlayaq. Yəqin ki, internet normaldır. Yasəmən xanım, eşidilirsinizmi? Alo. Alo, mən sizi eşidirəm. Aha, salam, siz artıq efirdəsiniz. Hər vaxtınız xeyirli olsun. Sizin biraz internet probleminiz var. Zəhmət olmasa, istəyirsiniz çıxış eləyin, təzədə giriş eləyin. Siz bizə qoşula biləcəksiniz problemsiz. Görək Yasəmən xanıma, dostlar siz paylaşın ki, qoy daha çox tamaşaçı bizi izləyə bilsin. Ümid varam ki, indi Yasəmən xanımın internet probleminə görə biz bir saat gecikdirdik, amma yenə də görünür ki, Bakıda internet problemi var. Təzədən daxil qoy olsun, biz davam edərik. Siz də zəhmət olmasa paylaşın. Ümid varam ki, çox maraqlı bir veriliş alınacaq və siz də suallarınızı yaza bilərsiniz. Olmasa. Aha. Əgər səsim yaxşı gəlirsə, bir dənə zəhmət olmasa hal verin. Aha. Səhv eləmirəmsə qoşuldu bizim Yasəmən xanım. Yasəmən xanım, əgər normal eşidilirsə, yəni heç bir problem yoxdur. Elə bizim özümüzdə də olur belə internet problemi. Əgər bizi normal eşidirsinizsə, tamaşaçılar artıq məni normal eşidir. Buyurun, salam, hər vaxtınız xeyirli olsun. Sizin də hər vaxtınız xeyirli olsun. Sizin bütün izləyiciləri salamlayıram öz adımla. Aha, təşəkkürlər. Sağ olun, var olun. Əvvəla sizə təşəkkür edirik ki, bu biraz işlərin daha çox olduğu vaxtda bizim dəvətimizi qəbul etdiniz. Minnətdarıq və ümid varam ki, çox maraqlı bir dialoqumuz. Mən əslində debat formasında bu verilişi təşkil eləmək istəyirdim və sonra biz sizlə danışanda məlum oldu ki, siz tarixçi yox, fəlsəfə elmlər doktorusuz. Ona görə də qərara gəldim ki, bu elə ikini söhbət eləyək. Daha maraqlı olar, çünki insafsızlıq olar ki, tarixçi ilə fəlsəfə, yəni fəlsəfə elmlər doktoru debata qoşulsun. Necədir vəziyyət ümumiyyətlə vətəndə? Çünki bu il çox ağrılı, acılı bir il oldu. Çünki nəinki bizləri, bütün dünyanı qucağına aldı bu pandemiya. Necə ötüşdü sizin üçün? Əgər bizi eşidirsinizsə, desən Yasəmən xanımın İnterneti imkan vermir ki, biz efirimizi normal devam edelim. Yasəmən xanım, eğer bizi siz eşidirsinizsə, narahat olmayın. Siz efirden ayrılıp təzədən qoşulabilirsiniz. Narahat olmayın. Aha, buyurun, buyurun. Belə deyim ki, mən tarixçi deyiləm. Mən bilmirəm, niyə Azərbaycan cəmiyyəti məni tarixçi kimi qəbul edir. Mənim ixtisasım sosial fəlsəfədir. Sosial fəlsəfənin 3 predmeti var.
əsasən Bəli. siyasətin fəlsəfəsi, cəmiyyətin fəlsəfəsi, əslində 4 predmeti var. Tarixin fəlsəfəsi, mədəniyyətin fəlsəfəsi. Bəli. Mənim də danışıqlarım, mən də maraqlıyam Azərbaycanda, Azərbaycan dövlətinin və xalqının siyasi Aha. mi? Yaxşı, yenə də qırıntı olur. Mənim Eşidilirsiniz Yasemin Hanım. Eğer bizi eşidirsizse zahmet olmasa devam edelim. Yasemin Hanım, səhv eləmirəmsə sizdə internet problemi var. Zahmet olmasa yoxlayın bir daha. Siz efirden ayrılın ve tezeden koşulun. Ve biz efire tezeden devam edelim. Çünkü siz yakin bizi eşidirsiniz ama biz sizi eşidə bilmirik. Düstur şümakan xayişime qədər ve normun. Aha, buyurun, buyurun. Yasama xanım, Wi-Fi ile koşulmuşsunuz yoxsa megabayt ile? Wi-Fi ilə. Amma mən nə edim? Zəifdir. Yəni mən sizə öncədən söyləmişdim ki, problem yoxdur. Problemi olmaz. Buyurun, buyurun. Eşidirəm sizi. Bəli, amma mən sizin dəvətinizi bilə-bilə özüm qəbul elədim. Mən özüm maraqlıyam sizin televiziyada çıxış etməyə. Çox sağ ol. Təşəkkür edirəm. Gəzişərək siyasət Aha. Bəli, Yasəmən xanım. Biz deyəsəm bu gün biraz fasilələrlə danışacaq. Eybi yoxdur dostlar. İnanıram ki Yasəmən xanım da saatlar, dəqiqələr gedə-gedə internet problemi çözüləcək və biz normal sürətdə davam edə bilərik. Əsas odur, normal bizi eşidirsiniz. İnşallah Yasəmən xanımda da bu problem aradan qalxar. Dostlar, xahiş edirəm. Biraz aktiv olun. Dədək başda, nə başdayım, fikmədənən çox ümid. Aha. Buyurun Yasəmən xanım. Buyurun, buyurun, buyurun. Buyurun. Və mən, mənim ixtisasım sosial fəlsəfədir. Sosial fəlsəfə elə bir geniş sahədir ki, tarix, mədəniyyət, siyasət, hər şeyi əhatə edə bilirik və çox dəyərli bir ixtisasdır. Amma bununla bərabər deyim ki, fəlsəfə enstitutunun vallah yarısı, yəni etnik kökəncə elə talışdır. Çox dəyərli bizim fəlsəfə enstitutunda yaxşı talış mənim iş yoldaşlarım var, kollegam, dostlarım var. Çox dəyərli sizin dinşünas və filosof nümayəndələriniz orada işləyir. Fəlsəfə enstitutunda belə deyək, hamımız Azərbaycanlıyıq. Biz hamımız talışlar da, türklər də hamımız Azərbaycanlıyıq. Amma çox ilginçdir ki, fəlsəfə enstitutunun elə yarısı talışdır. Türklər orada azdır. Maşallah. Talışlar filosofluq eləyir. Aha. Var, çox dəyərli. Onlar bizim dövlətimizin vətəndaşlarıdır. Aha. Buyurun Yasəmən xanım, fikrinizi davam etdirin. Biz növbəti suallara keçəcəyik. Maşallah bizi artıq xeyli izləyən var. Əvvəla təşəkkür edirik sizi bizə vaxt ayırdığınız üçün. Ümidvaram biz davam edəcəyik. Çünki Yasəmən xanım ürəyi doludur. Düzdür, sizi də başa düşürəm, sizlərin də ürəyi doludur. Amma çalışarıq bugün çözərik bu problemi. Çünki özü də istəyir ki, və hətta bu yaxınlarda bir məqaləsi də çap olunub ki, bu məqalədə nə deyilir? Deyilir ki,
Məndən qorxunc bir dev talış düşmanı düzəldiblər. Nəysə belə başlayır və sonda deyilir ki, mən bu evdə türk kimi yaşayayım, sən də talış kimi. Nəysə yaxşı qutarım. Ümid edirəm, Yasaman xanım qoşulacaq bizim efirə və biz davam edəcək. Çünki bugün həqiqətən maraqlı bir efir saatimiz olacaq. Dəyərli, buyurun, xoşdur, narahat olmayın. Bu, umumi bir problemdir. Siz... İzləyicilərdən və təbii ki, mən professional tarixçi deyiləm. Amma fəlsəfədə bir məsələ var ki, fəlsəfələr şəxsi interpretasiyalara söykənir. Mənim də Azərbaycan tarixi ilə bağlı, mədəniyyəti ilə bağlı, siyasəti ilə bağlı bütün mülahizələrim subyektiv mülahizələrdir. Yəni, sırf mənim şəxsimə və oxuduqlarıma əsaslanır. Bu, fəlsəfə institutunun mövqeyi deyil. Bu, Azərbaycan Milli Elmlər Akademiyasının mövqeyi deyil və Azərbaycan Milli Elmlər Akademiyasının fəlsəfə institutunun mövqeyi deyil. Bu, mənim özümün Yasəmən Qaraqoyunlu kimi şəxsi subyektiv interpretasiyalarımdır. Və dəyərli Aha, dəyərli. Yasəmən xanım, əgər bizi eşidirsə narahat olmayın və siz studiyanı tərk edin, təzədən qoşulun, hər şey yoluna gələcək. Bu, əlbəttə ki, bizdən, sizdən asılı olan problem deyil, bu, ümumi internet problemidir. Dostlar, sizə də təşəkkür, salamlarınızı oxuyuram və ümidvaram ki, Yasəmən xanım da qoşulacaq və oxuyacaq. Salam, salam Mirib, aleyküm salam, Ramazan Gülev, salam, axşamınız xeyir, aleyküm salam, Ruslan Almaslarda hər ikinizi salam deyirəm. Salamdır, niyə Yasəmən xanım öz çıxışlarında həmişə türklərin haqqları haqqında danışır, Azərbaycanda yaşayan etnosların haqqında heç nə demir, bu etnosların haqqlarını müdafiə edənlərə baxır. Əlbəttə bu cür suallar veriləcək və o cür danışır ki, artıq o bizimlə bir efirdədir. Çünki buyurun Yasəmən xanım, buyurun. Mən onu qeyd etmək istərdim ki, mənim indiyə qədər bu cəmiyyətdə Azərbaycanda söylədiyim bütün fikirlər, irəli sürdüyüm mülahizələr, bunlar hamısı mənim şəxsi subyektiv interpretasiyalarımdır və bunların bu fəlsəfə institutunun mövqeyini ifadə etmir. Milli Elmlər Akademiyasının mövqeyi demək deyil və Azərbaycan dövlətinin də mövqeyi demək deyil. Bu, mənim şəxsi subyektiv mülahizələrimdir. Ümumiyyətlə, filosoflar hamısı öz subyektiv interpretasiyalarını yazıb və danışıb və hamısı da tənqidə açıqdır. Hamısının da tənqidə açıq tərəfləri var. Və mənim interpretasiyalarımla Bəli. Aha, sizin prezentasiyalarınızdan Yasəmən xanım, əgər bizi eşidirsinizsə, zəhmət olmazsa bəlkə dəyişəsiniz, yəni internet, yəni Wi-Fi-ya daha yaxın bir yerdə evdə otursanız, məncə set problemi olmayacaq. Aha, dostlar, təşəkkür. Görürəm ki, maşallah, aktiv siz mövqeyi nümayiş etdirirsiniz. Təşəkkürlər. Yasəmən xanım, məncə bu internet problemini çözəcək, daxilladır. Çünki bu qədər maşallah bizə tamaşa çizdir, həm YouTube, həm Facebook üzərində. Başqa, görürsən, barnamına da Rıqo Aməni cəmat tamşı qaldı dəni. Aman çıqa holi, sadəş edəm ki, Yasəmən xanım və vacibi. Rara bir qaldı lazım ki, və də Aməni toluşun və tamşı bakan. Yasəmən xanım, narahat olmayın, təzədən qoşulun və biz qoşulmaq sizdən, qəbul etmək bizdən, əziz Yasəmən xanım. Nəyə? Buyurun Yasəmən xanım. Bəli, bəli.
Baxın, elə bil alınmayacaqdır. Mən çox narahatam ki, bu gün nitqimiz alınmayacaq. Ümumiyyətlə, mən bir iki gün əvvəl də bir beynəlxalq konfransa qoşulmalıydım, qoşula bilmədim. Yəni, mənim internetimi vururlar. Bu, yəni, siz də şahidsiniz. Mən heç vaxt qoşula bilmirəm. Mən buna görə sizdən bir də üzr istəyirəm. Bu gün də fikirlərim qırıq-qırıq oldu. Yəni, sizin o etimadınızı doğrulda bilmədim. Məndən asılı olmayan səbəbdən. Onu demək istəyirdim. Tarix elmi obyektiv Ben buna göre sizden de özür istiyorum. Bugün bir fikir. Aha. Yasaman Hanım'ın fikirleri kırık kırık gelir. Biz başa düşürüz. Çünkü Yasaman Hanım'ın interneti o kadar da normaldir. Yasaman Hanım, eğer bizi eşitirsinizse biraz zahmet olmasa Wi-Fi'ye daha yakın yerde yerleşin ki koy sesiniz normal eşidilsin. Eğer mümkünse. Artık burada bizim hili tamaşaçılarımız da sizin internetin bu internetinizin başınıza boyunları getirmesini kınayır ve pisliğir, itiraz edir. Yasemin Hanım, zahmet olmasa bize eğer mümkünse tazeden koşulun. Aha. Yasemin Hanım buyurun. Eğer mümkünse Wi-Fi'ye daha ya nispeten yakın yerde oturmak imkanınız var mı? Mən Wi-Fi'nin yanındayım, yakınım. Ama Wi-Fi'm vurulur yani internetim. Bunu Hiç ne olmaz. Buyurun fikirlerinizi tamamlayın. Çünkü bayağı demek fikirleriniz istiyorum nasıl? ki, tarih elmi obyektif elimdi. Yalnız olanları, baş Tamam. verenleri yazmalısan, yani orada kenara çıkmak olmaz. Ama felsefe Aha. subyektif interpretasyalardır. Bütün felsefeler subyektif interpretasyalardır. Oh. Aristotel'de, Sokrat'ta, Kant'ta, Hegel'de esas alarak değil. Ama şüphesiz ki benim de mülahizelerim o böyle bir bakış var. Diyor ki felsefe bütün elimler arası ümumi kanuna uygunluğu ifade eden bir elimdir. Bari. Şüphesiz ki benim de bilgi Ya Saman Hanım çok təəssüf olsun biz devam edə bilmirik. Mənə elə gəlir ki biz başka vaxtda bunu salı. Aha. Eşidilirsiniz. Buyurun. İndi mən siz məni dəvət etdiniz. İndi o debattan danışırdınız. Təbii ki bu debat tarixçi ilə olarsa daha yaxşıdır. Mən professional tarixçi deyiləm ki. Bəli. Ama Yox, indi bugün ancaq aha. sizin suallarınız əsasında danışa bilərəm. Yəni mənə siz dəvət etmişsiniz. Mən gözləyirəm ki siz suallar verin. Mən də münasibətimi bildirim. Bəli. Sizi ne vadar etdi ki məni televiziyanıza dəvət etdi? Aha, buyurun. Bu dəqiqə biz sual vermək bizdə inşallah cavab da sizdən eşidilər ki, sual yox, suallar toplusu bizdə var. O necə əvvəl test bankı var idi, test bankı 1, 2, 3. Gəlin burada başlayaq ki, bizim dəyərli Yasəmən xanım, Yasəmən xanım, aha eşidilirsiniz mi indi? Siz bayağı Ben bir iyidir. Aha bir cümle işlettiniz. Dediniz ki Talış camiasında məni düşmən kimi qələmə veriblər. Hatta biz bir məqaləniz var ki yazdırsınız ki məndən nəhəng qorxunc dev bir Talış düşməni düzəldilir. Neyse uzun bir məqalədir və sonda yazdır ki mən bu evdə Türk kimi yaşayayım, sən də Talış kimi. Yəni elə bir şey suallar da oradadır, elə bir cavablar da və siz niyə ittiham olunursunuz? Orada izah edirsiniz. Maraqlıdır bu ittihamlara səbəb nə olub? Yəni o belə deyək də Yasaman adında çoxlu elm adamları var. Niyə iminli Yasaman Qaraqoyunlunu Talış düşməni adlandırır? Siz indi düzdür. Qabaqcadan dediniz mən yəni professional tarixçi deyiləm və bu sizin şəxsi fikirlərinizdir. Və bu ola bilsin mi məsuliyyətsizlikdən mi yoxsa nədən mi? Yəni bu fikirlər
belə deyək, özdə sizin birbaşa səsinizdən bunlar video formatda eşidilir. Yəni ola bilsin jurnalistə müsahibə verirsiniz, 5 də qoyur üstünə məsələn sayt oxunulsun həmin xəbər. Yox. Nəyə görə sizcə bax tanışlar arasında bir belə bir qorxunc sizin öz ifadənizlə adlanır. Yəni sizcə səbəb nədir və nə ola bilər? Çox təşəkkür edirəm. Əla sual verdiniz, gözəl sual verdiniz. Bu mövzuya bir yox, bir neçə məqalə həsr etmişəm. İndi görünür ki, bir də tanışsınız. Mən özüm də çox maraqlı gəldi mənə ki, siz demiş, niyə məhz məni? O qədər Yasəmən var, o qədər Yasəmən adlı alimlər var. Amma niyə məhz məni? Bu suala cavab verim. Mən Azərbaycan hakim adını dövlət konstitusiyasından çıxarmasına etiraz etmişəm və bizim kimliklərimizdə Türk adını ləğv etməsinə və bizi kimliyimizi saxtalaşdırılmasına, bəli, götürülüb Azərbaycanlı adının qoyulmasına etiraz etmişəm. Hakimiyyətin milli siyasətini tənqid etmişəm. Və qeyd etmişəm ki, Azərbaycanda çoxunluq türk millətidir və türk milləti çoxunluqdursa, dominantdursa, deməli, buradan belə bir nəticə çıxarırıq ki, bu devlət bir türk devlətidir, amma bununla bərabər burada Azərbaycanda az sayılı xalqlar, milli azlıqlar və etniklər yaşayır. Və buna görə də bizim dövlət dilimizin adı türk dili olmalıdır, milli kimliyimizin adı türk dili olmalıdır. Mənim belə çıxışlarım var və mənim belə çıxışlarım mənim Azərbaycanda tənqid olunmağıma səbəb oldu. Pan-türkist deyərək və tarix düşməni deyərək məni tənqid etdilər. Birinci bu talış düşmən adlandırılmağımda səbəb birinci bu çıxışdır. Ki, mən hökumətin milli siyasətini tənqid edirəm və deyirəm ki, bizim dilimiz türk dilidir, dövlət dili türk dilidir, bizim millətimiz türkdür. Mən düşündüm ki, mənim talış düşmən adlandırılmağımda əsas onları mənim üstümə qaldıran faktor birinci bu faktordur. Amma ikinci bir faktor da var, bu da o faktordur ki, biz bilirik ki, Rusiya və İran Azərbaycan devləti içərisində bir bölücülük siyasət aparmaq istəyir. Azərbaycan cəmiyyətini, Azərbaycan devlətini və Azərbaycan torpaqlarını bölmək. Amma bu bölücülük siyasətini aparmaq üçün hökmən bir əsas lazımdır. O əsası, əsas kimi də mənim çağırışlarımı əsas götürdülər ki, ay haray qoymayın, orada bir pan-türkist yetişib, o pan-türkist Azərbaycanda millətlər arası savaş salır, Azərbaycanda türk dili hakim olmamalıdır və Azərbaycanda türk milləti yoxdur. Mən düşünürəm ki, Azərbaycanda etnik separatizmi gücləndirmək, Azərbaycan devlətini parçalamaq üçün İran və Rusiya Azərbaycandakı etniklərə və milli azlıqlara bir Məsələ. Düşmən obrazı, bir düşmən obrazı təqdim etməli idi. Bir əsas. Bir əsas düşmən obrazı formalaşdırmalı idi və onlara deməli idi, bax görürsüz, onun bu çıxışları sizin haqqınızı pozur. Və mən düşünürəm ki, mənim talış düşməni elan olunmağında Rusiya və İranın 5-ci kolonunun müstəsna rolu var. 5-ci kolonunun ciddi əməyi var. Çünki mən Azərbaycan Milli Elmlər Akademiyasında tək adamlardanam ki, Azərbaycan hökumətinin türk millətinə qarşı diskriminasiya siyasətini tənqid eləmişəm. Rusiya və İran da maraqlı deyil ki, Azərbaycanda, Azərbaycan konstitusiyada türk dili cümhuriyyət dönəmində olduğu kimi
bizim dilimizin adı Türk dili olsun, bizim dilimiz, milletimizin adı Türk olsun. Ümumiyyətlə, Azərbaycanda Türklük, Türk milleti özünü dərc etsin. İnanın, Rusiyanın ve İran hedefi talışlar değil, ləzgilər değil, buduklar değil, sahurlar değil. Bu devletlerin hedefleri Türk milletidir, Azərbaycandakı Türklükdür. Çünkü Azərbaycandakı Türklük güclənəndə bizim bütün Azərbaycan hərəkatımız güclənir. Ve Aha. bizim Evet. bütün Azərbaycan mücadiləmiz olanda Azərbaycandakı talışlar da bütünləşir. Güney Aha. Azərbaycanla Kuzey Azərbaycan birləşəndə mən iddia edirəm ki, tək də Türklər parçalanmayıb. Azərbaycan torpağı parçalanıb, talışlar da onun içində parçalanıb. Bizim bütün Parçalandı. Azərbaycan ideyamız talışların da birləşməsinə səbəb olur. Ləzgilərin de birləşməsinə səbəb olur. Ha, onda böyle Azərbaycandakı Dərbənd bölgesi, birleşmesi için gerek Rusya ile birleşsin. Düzdü mü? Dərbənd bütün Azərbaycan dedi işte, onun içinde yalnız Güney Azərbaycan değil, Dərbənd de var. Ve Kuzey Qafqazdakı bizim Qafqaz dili xalqlarımız var. Eğer Azərbaycan öz tarixi torpaqlarını bir devlet çatısı altında birleştirirse, hem Azərbaycandakı xalqlar güclənir, hem Türk milleti güclənir. Tabii ki İran ve Rusya bunu görerek Azerbaycan'daki Türklüğün de güclenmesinin karşısına almak için beni talışlara hedef gösterdiler. Ve beni talışlara düşman ilan ettiler, düşman təqdim ettiler. Halbuki ben diyorum ki Azerbaycan devleti bizim müştereş devletimizdi. Bu devlette, sen talış kimi yaşa, ben de Türk kimi yaşayayım. Ama benim de milli hakkımı sen tanı, senin de milli hakkını ben tanıyayım. Ve ben bunu diyerek Sizi değerken bu fikirleri diyerek Mehmet Emir Resulzade'nin Azerbaycan Halk Cumhuriyeti'nin Misak-ı Millisi'nin 5-6. bəndlərinə əsaslanıram ve Əbülfəz Elçi Bey'in milli azlıqlarla bağlı sərəncamına əsaslanıram. Bəli, 93-cü ildə. Siz eşidirsiniz mi bizi Yasemin Hanım? İnternetim zəifləyir, siz məni biraz eşitməkdə sorunlar yaşayırsınız. Əslində, mənim bütün çıxışlarımı, dostlarımız və digər etnik qruplar diqqətlə izləsələr, onlar görərlər ki, əslində mən onların düşünürüm. Mən talışların düşməni deyiləm. Talışların düşməni öz içlərindədir. Ermənistanda televiziya quran talışlar, Rusiya dövlət maraqlarına işləyən talışlar, Azərbaycan dövlət Devam edin, devam edin. kahramanımızdır. Benim yakın bir sevdiğim bir yazar dostum var, Aydın Can. Ben onu özümden çok sevirem. Ve benim iş yoldaşım var, Radif Mustafa'yı. Bilirəm, Yasəmən xanım, ürəyiniz doludur və sizi eşitmək istərdik. Amma, buyurun. İcazə verin son bir cümlemi de deyim. Buyurun, buyurun. Əslində talışların düşməni mən deyiləm. Talışların düşməni elə Azərbaycanda Azərbaycan dövlət Siz beni keşke eşidirsiniz ama ben sizi biraz. Talışların düşməni separatçı talışlardır. Ve siz benim sesimle yayılmış televizyadan sifat verdiniz. Bakın, evvelan ben o verilişi Qurban Məmmədovun televizyasında çıxıb danışmıştım.
Yasemen Hanım, sözün düzü, mən adını çektiğiniz hemen efirlere bakmıram sözün düzü. Mən sadece Google'da yazmıştım sizin hakkında. Yasemen Qaraqoyunlu yazdım, sizin fotonuz lazım oldu elanda vermek için. Ve sizin bir neçə məqaləniz karşıma çıktı. Hatta onları screen elədim, yani oxumaq için de, yani çünkü lazımlı detallar idi. Çok maraqlı fikirleriniz var, elbette ki bu sizin subyektif fikirlerinizdir ve ben sizinle bir yerde razılaşa bilmərəm ki, çünkü ölkəmiz Azərbaycan bu üzr istəyirəm ifadəmək üzrə qarpız deyil ki, her yerinden duran bunu bölə bilsin, pay verə bilsin, oyan bu, istəyir Rusiya olsun, istəyir Türkiyə olsun, istəyir İran olsun. Bu Azərbaycanın yiyəsi var, bunun sahibi var, elbette ki bu biz Azərbaycanlılar. Fikrim, sözüm ondan ibarətdir ki, ümumiyyətlə, Azərbaycanın etnik coğrafiyası haqqında bilikləriniz nə qədər mötəbərdir? Yəni, onlar hansı ədəbiyyata sökənir, hansı ədəbiyyatdan əldə etmişsiniz? Xahiş edirəm, bu haqda biraz məlumat verin. Bax, o statistikadan tutmuş, siz hökumətdən narazı adamsınız və çox təəssüf olsun ki, bu statistikaları da həmən narazı olduğunuz hökumət verir. Yəni, xahiş edirəm, fikrinizi dəqiqləşdirin bu barədə. Və bayağı dediniz ki, talışlar məni düşmən kimi görür. Əlbəttə ki, sizin, belə deyək, sizin xarici görmüşdən və yaxud digər hər hansı bir hərəkətdən ötəri deyil bu. Bu, sizin həmən fikirlərdən ötürüdür ki, təkcə talışlar yox, Azərbaycanda yaşayan bütün qeyri-türk xalqları narazıdırlar. Və daha çox etisay etibarilə talışlar olduğu üçün onların daha çox, belə deyək də, etirazları qabardılır və gözəl görünür. Xahiş edirəm bu statistika ilə bağlı, bax, mənim qabağımda bugün, mən özüm lirikliyəm və hər halda oxuyursunuz Mirfəyaz Likməkanı. Likməkanı, yəni lirikli deməkdir, talış dilində lirik rayonun adı Likdir. Məkanda aydındır. Yəni demək istəyirəm ki, məsələn, hazırda Lerik rayonunda 85 min əhali yaşayır və Lerik rayon icra hakimiyyətinin rəsmi saytında yazılıb. Yanvarın 1-2020-ci ildə 85 min və talışların sayı göstərilib 11%. Bir də təxminən 9-10 min eləyir. Təsəvvür edirsinizmi? Amma 39-cu ildə Lerikdə 30 min talış yaşadığı halda onun 70%, 69 tam neçə faizi talış göstərilir. Və həmən hesabla götürsək, bugün gələk 70% talış göstərilməlidir. Həmən o köhnə faizi nəzərdə tuturam. İndi biraz uzun danışmağıma baxmayın, yəni fikrimi çatdırmaq istədim də, yəni çünki siz statistika deyirsiniz, mən çox uzağa getmədim, nə Lənkəran, nə Lerik, nə Masallı, nə Abşeronda, Sumqayıtda yaşayan talışları demədim, öz rayonumda. Təsəvvürləyin ki, 85 min Lerikdə talış yaşayır və orada mənim kəndimin sayı qədər talış göstərilir, 9 min. Yəni siz nə dərəcədə, belə deyək də, o həmən statistikalara inanıb belə bir fikir yürüdürsünüz və bu yaxınlarda sizin bir videonuz da var, orada deyirsiniz ki, Azərbaycanı çox etnoslu ölkə kimi qələmə vermək gələcək problemlərdən, yəni Qarabağ probleminin təkrarlanmasına gətirib çıxardır. Buyurun, bu haqda danışın, xahiş edirəm, fikirlərinizi biraz cəmləşdirin və biz bilirik, bunlar artıq Azərbaycanda bu İran, Rusiya, Türkiyə, bu bizi maraqlandırmır. Bizi maraqlandıran biz Azərbaycan evimizdir. Bu Azərbaycanın daxilində bütün problemlər kökünü tapmalıdır. Buyurun, eşidirik. Və sualımın əsas canı, zəhmət olmasa, bu statistikada idi. Bir də ki, bu məlumatlar nə dərəcədə sizdə mötəbərdir ki, siz elə, belə deyək, tam əminliklə deyirsiniz. Buyurun. Çünki mən bir internetdə statistika gördüm. Gördüm ki, orada Azərbaycanda türklər, ancaq mesxeti türkləri göstərilib. O da 1%. Bu statistikaya görə... Dostlar, təşəkkürlər. Aha, bəli, bəli, buyurun, buyurun. Türklərin sayı azaldılı, ümumiyyətlə Azərbaycanlı adlı bir xalq, belə deyək, formalaşdırılıb, yaradılıb.
Türkler Azerbaycanlı adlandırılır. Ama buyurun, zahmet olmasa fikirlerinizi tekrarlayın çünkü sizin sesiniz... Aha, buyurun, buyurun. Bəli, bizim özümüzün belə payımızı saxtalaşdırıb. Özür istəyirəm, mən müdaxilə eləmək istəyirəm. Yasəmən xanım, əksinə, mən sizə dedim axı, mən özüm Lerikliyəm. Lerikdə 85 min əhali yaşayır. Amma orada 9 min talış yazır, qalanı Azərbaycanlı. Və sizin xeyrinizə deyilmi? Çünki Azərbaycanlı deyiləndə milliyyət anlamında, Azərbaycan türkləri nəzərdə tutulur. Və siz niyə narazısınız? Və bu narazılığın kökündə niyə durur? Amma biz talışlar, sizə zaten çox deyirik. Aha. Siz bilirdiniz mi? Talışlar bak, sizə, yəni Azərbaycanlı... Biz talışlardan narazı deyilir ki. Aha, aha. Bu internet koymadı ki Yasəmən xanım öz fikirlərini tam fikirlərini bakın, tam desin. Aha, buyurun, buyurun, buyurun. Bəzi ifadələriniz və şərhlərinizlə razı deyiləm. Biz demirik ki, talışlar bizə özümüzə türk deməyə narazıdır və talışlar bizim haqlarımızı qadağan edir. Biz talışlardan... Yo, bizdə xeyr, biz, mən sualı elə qoymadım Yasəmən xanım. Mən dedim ki, sizin xeyrinizə deyilmi ki, Azərbaycanlı deyilmək, nəinki türk? Çünki siz Azərbaycanlı deyiləndə, məsələn, mənim rayonumun türk sayılır. Yəni, çünki talış sayılmır, 9 mini talış sayılır. Və qalanı Azərbaycanlı sayılır. Çünki Lerikdə siz yəni hazır... Siz danışmağa imkan verəcəksiniz ya yox? Siz mənə danışmağa imkan verəcəksiniz ya yox? Xanım İzlikdən, mən yəni izah eləmək istəyirdim. Aha. Buyurun, buyurun. Aha. Razılığımız hökumətləndir. Biz hökumətə deyirik ki, bizim dilimizin adı türk dilidir və bizim millətimizin adı türk dilidir. Biz talışlarla türk davası aparmırıq. Hakimiyyətdə talış deyil, talış milləti deyil ki, mən... Buyurun, eşidirik Yasəmən xanım, narahat olmayın. Hakimiyyət milli məsələlərdə, milli adlandırmada doğru olmayan statistika qoyur ortaya. Biz deyirik ki, bizim adımızı Azərbaycanlı kimi yox, türk kimi yazın. Aha. Bəli. Buyurun Yasəmən xanım, çox fikirləriniz dəyərlidir, eşidirəm. Azərbaycanlı bizim vətəndaşlıq mənsubiyyətimizi, dövlət mənsubiyyətimizi və coğrafi mənsubiyyətimizi bildirir. Talış da Azərbaycanlıdır, türk də Azərbaycanlıdır. Bəli. Amma... özünə düşmən elan edir. Axı mənim talışla bir düşmənçiliyim yoxdur. Və mən talışa qarşı mübarizə aparmıram axı. Mən hökumətdən tələb edirəm ki, mən türkəm, mənim adımı türk deməyimə izin ver. Mən türkəm, mənə... Bəli. Dostlar, təşəkkür. Maşallah, aktivlik göstərirsiniz. Çoxlu suallar, çoxlu xoş SMS-lər var. Buyurun, Yasəmən xanım, eşidirik. Bax, ikinci. Gəlirəm, statistikadan sual verdiniz. Mənim əlimdə bir kitab var. Hansı kitabı? Deməli, multikulturalizm. Aha. Buyurun. Dostlar, yayınlığı paylaşım. Konkret,
konkret sual verdiniz. Mən də sizin sualınıza konkret bir mənbə göstərirəm. Halbuki aha, bir avurğuluyam. Mən hər gün oxuyuram. Mən hər gün statistikanda oxuyuram. Onlarla... Aha. Səs imkan vermir. Səsim gəlir mi? Yox, indi gəlir. Buyurun, indi gəlir. Mən sizin maraqlarınıza uyğun olan bir kitabı seçib sizə o kitabdan sitat verirəm. İcazə aha, verin, cavabınızı bu sitat... Buyurun, buyurun, buyurun. Çox bizə xoşdur. Buyurun. Aha. Maliyyə yardımının göstərməsi ilə bağlı Prezident İlham Əliyevin sərəncamına əsasən çap edilmişdir. Aha. Diqqət etdiniz mi? Və indi mən Nicat Məmmədovdan sitat getirirəm. Aha. Millət çox təəssüf ki, milli nəsə daha eşidilmək olmur Yasəmən xanım. Amma ümid edirəm. Aha, buyurun, buyurun. Aha. Yəni, o kitab yazılıb, düzdür, mən sizə danışdım biraz qısa bu statistika ilə bağlı. Statımı tamamlayım, sonra siz mənə mən sizi eşitdim. Buyurun, buyurun Yasəmən xanım. Dostlar, başa düşüləndir, çünki Yasəmən xanımın internetini vururlar, ona görə belə qırı-qırı gəlir. Bir daha danışıram. Bir daha danışıram. Nicat Məmmədov yazır. Hazırda aha, Azərbaycanda ölkənin əsas və çoxluq təşkilatı. Aha. Çox təəssüf ki, internet imkan vermir Yasəmən xanım. Amma insanlar, bizim tamaşaçılar həqiqətən çox davam edirəm. Məmnundurlar ki, buyur, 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 buyur. Hazırda Azərbaycanda ölkənin əsas və çoxluq təşkil edən əhalisi azərbaycanlılarla mötərizədə Azərbaycan türkləri yanaşır. Hı-hı. Çoxluq təşkil edən əhali. Mən də tanış qardaşıma deyirəm ki, sən bununla niyə razılaşmışsan? Söhbət çoxluq təşkil edən əhalidən gedir. Burada aha, mənim məqsədim tanışların sayını azaltmaq deyil. Aha. Buyurun Yasəmən xanım, fikrinizi tamamlayın. Qardaşım, bunu niyə qəbul etmək istəmir? Diqqət edin. 1999-cu il əhalini siyahıya almasına görə Azərbaycanda yaşayan əhalinin 90.6%-ni Azərbaycanlılar, yəni türklər. Aha. 4%-ni milli azlıqlar və etnik qruplar. O cümlədən 2.2% ləzgilər. 1.8% ruslar. 1% talışlar, 6% avarlar, 5% mesxəti türkləri, türklər, 4% tatarlar, 1.5% ermənilər, 2% gürcülər, 2% kürtlər, 4% ukraynalılar, 2% yəhudilər və başqa xalqlar yaşayır. Aha. Bu 1999-un statistikasıdır. Və Nicat Məmmədli bu statistikaya əsaslanıb. İndi burada mən statistika rəhbəri deyiləm ki, mən tanışların sayını azaldan və ya çoxaldan. Çoxaldasan, bəli, aha.
Buyurun, eşidirey. Hansı mənbəyə istinad edirsən? Mənbələrimdən biri bu. Nicat Məmmədov multikulturalizm. Mən hökumətlə öz milli kimliyim uğrunda savaş apardığım bir Oh, internet, internet. Yasaman xanıma görün necə meşatlıq edir. İmkan vermir ki fikirlərini tam. Baxın, indi mən burada təəccübləndirən bir məsələ var. Mən bu hökumətlə öz milli haqlarım uğruna mübarizə apardığım bir dönəmdə çalışlar niyə mənimlə? Mübarizə aparır. Aha. Dostlar, başa düşüləndir. Çünki maşallah suallar çoxdur. Prosto qoy Yasaman xanım fikrini tamamlasın. Həm də internet imkan vermir ki tam danışsın. Ona görə vaxt gedir. Buyurun, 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 buyurun. Baxın, mən axı idarə rəhbəri deyiləm ki, talışların sayını azaldan və ya çoxaldan. Aha. Mən də statistika komitəsinə istinaddan və mən məsələ qoyuram. Mən hökumətlə savaşdığım bir dönəmdə talışlar niyə məndən savaşır? Hələ mən bunu tam dərk etməmişəm. Mən deyirəm ki, bu ölkədə çoxluq türkdür. İndi mən deyəndə ki, bu ölkədə çoxluq türkdür. Bu talışın niyə xətrinə dəyər ki? Məgər Azərbaycan Xalq Cumhuriyyəti dönəmində çoxluq türklər deyildi. Məgər Qızılbaş Dövləti dönəmində çoxluq türklər deyildi. Məgər Qacar dönəmi dövründə çoxluq türklər deyildi. Bu talışlar bundan niyə narahat olur? Bax, mən sizdən bunu soruşuram. Və məni düşmən elan etməkdə siz məni hansı arqumentlərə söykənərək məni düşmən elan edirsiniz? Mən deyirəm ki, mənim dilim azərbaycanlı dili deyil. Mənim dilim türk dilidir. Mən bunu deyirəm. Hansı talışın, hansı maraqlarına toxunmuşam? Bunu soruşuram sizlərdən. Hansı talışın etnik haqqını pozuram, milli haqqını pozuram, mədəniyyət haqqını? Bilirsinizmi? Mənim talış davam yoxdur. Mən deyirəm ki, talışlar da Azərbaycan dövlətinin vətəndaşıdır, azərbaycanlıdır. Azərbaycanda yaşayan bizim bizimlə uzun illər bu tarixi, bu coğrafiyanı dövləti paylaşan və bu dövlət uğrunda şəhid verən bizim vətəndaşlarımızdır və biz onları bağrımıza basırıq. Mən belə deyim və mən talışa qarşı mübarizə aparmıram. Mən hökumətlə türklük uğrunda savaşıram. Mənim savaşım talışla deyil, hökumətlədir, hökumətlə. O zaman siz talışlar niyə mən özünüzə düşmən elan eləmişsiniz? Mən çox təəssüf edirəm. Və mən Azərbaycanda bu hökumətin yeridiyi siyasətlə razılaşmıram. Sizin indi iddianız ola bilər ki, statistika bizim sayımızı azaldır, bizi doğru göstərmir. Məncə siz ünvanı mənə ünvanlamaqla o narazılığınızı yanlış edirsiniz. Siz narazılığınızı mənə ünvanlamayın. Siz hökumətə ünvanlayın. Mən də deyirəm ki, bizim də sayımız az göstərirsiniz. Bizim adımızı dəyişirsiniz. Bunu edə bilməzsiniz. Sizin hədəfiniz mən Yasəmən Qaraqoyunlu deyil və mən türk olduğum üçün hədəfinizə mən çevrilməməliyəm. Türk və talış düşmənliyi ola bilməz. Mən türkəm deyil. Siz mənə düşmən ola bilməzsiniz. Olduğunuza görə mən sizə düşmən deyiləm. Bir daha vurğuluyorum. Sən talış kimi yaşa, mən türk kimi yaşayayım. Mənim səsim yayılan videoya istinad etdiniz. O video kontekstdən çıxarılıb, hansısa güclər, çıxışımın hamısını verməyiblər. Hamısını verməyiblər, yanlış veriblər və məni müxtəlif videolar çəkərək Azərbaycandakı azlıqların düşməni kimi göstəriblər. Siz də vurğuladınız ki, sizdən bütün xalqlar narazıdır. Başa düşmürəm. Mən ləzgiyə qarşı mübarizə aparmamışam, talışa qarşı mübarizə aparmamışam, avara qarşı mübarizə aparmamışam. Məndən niyə narazıdırlar? Mən hökumətə deyirəm ki, ay hökumət, mənim dilimin adı türk dilidir və mən bu ölkədə çoğunluqduyam. Devlətin dilinin adı türk dili olmalıdır. Ləzgi mənə niyə qarşı etiraz edir? Baxın, Azərbaycanda dəyərli qardaşım, mən sizin televiziyanıza çıxmaya da bilərdim, imtina edə bilərdim. Amma mən sizin televiziyanıza bilə-bilə çıxmışam.
Azərbaycanda, baxın, Azərbaycanda siz, Türk milləti heç bir azlığın düşməni deyil. Əksinə, Türk milləti gücləndirsə, siz də güclənəcəksiniz. Türk millətini, Türk biz güclü olduqca siz də bizimlə bərabər güclü olacaqsınız. Baxın, elə problemlər var ki, o problemləri güclü millət həll edir. Rusiyanın qarşısına tək başına çıxıb nə edəcəksiniz? Sizdən soruşuram, bugün İranda tanış dilində danışırsınız mı? Bəli. İranda tanış dilində danışırsınız mı siz? Tanış dilində məktəbiniz var, universitetiniz var mı? Bəli, bu ölçü artıq var mı? Dərslər keçirilir. Yəni, internetdən də yazıb baxa bilərsiniz, bəli. Amma İranda türk dilində nə universitet var, nə də dərslər keçilmir, xəbərin olsun. Keçirilir, Səfinə Əmrəsə. Bu başqa temadır, buyurun. Biz öz mövzumuzu davam edəlim. Baxın, Rusiyada ləzgilər, ləzgi dilində danışır mı? Ləzgi dilində oxuyur mu? Ləzgi dilində universiteti var mı? Yoxdur. Baxın, Rusiyada var, üzr istəyirəm, Rusiyada var, hətta Rusiyada, Azərbaycanda ləzgi məktəbləri üçün kitablar Dağıstanda yazılır və Azərbaycana gətirilir. O bilə-bilə edir ki, necə ki, bir sıra tanış təşkilatlarını maliyyələşdirərək Azərbaycan devlətinə və ərazisinə qarşı savaş elan edib, bilə-bilə orada ləzgiləri təşkilatlandıraraq Azərbaycanın şimal bölgələrində ləzgiləri bu dövlətə qarşı təşkilatlandırır. Siz bunu siz də bilirsiniz, mən də bilirəm. İndi mən ona görə təəccüb edirəm. Yox, xanım, belə şeylər başlayır, onu tək siz bilirsiniz. Ay qardaş, ay gözəl qardaş, bu talışların hədəfinə mən çevrilməli deyiləm. Talışlar mənə, birinci, mən böyük bir, məndən elə bir düşmən formalaşdırıblar. Mənim nə böyük bir dövlət başçısıyam, nə bir idarə rəhbəriyə. Amma mən özümə türk deyirəmsə, mən talışa təhdid deyiləm axı. Sən talış, özünə talış deyə bilərsən, mən özünə deyə bilmərəm. Siz niyə elə düşünürsünüz ki, siz özünüzü türk adlandırdığınız üçün? Çünki talışlar özləri belə sizləri türk adlandırır və dilinizi də türk yəni türkçə. O tamam, siz niyə belə düşünürsünüz? Məni talış xalqı, bəy, baxın, məni, qardaşım, məni talış xalqı talış düşməni elan etməyib. Məni talış xalqı talış düşməni elan etməyib ki və talış aydınları talış xalqının düşməni elan etməyib. Məni və Rusiya, Ermənistan və İranın Azərbaycanda separatizmi yayan təşkilatları bilərəkdən talış düşməni təqdim edib. Və yəni bir çox... Hansısa bir mənbə var mı? Dəlil bir mənbə, əsas var mı? Mən deyirəm ki, Azərbaycanda çoxluq dominant millət türk millətidir. Və siz bunu həmən statistikaya əsaslanırsınız ki, maradı olduq, mübarizə apardınız hakimiyyətə qarşı. Bəli, mən bunu həmin statistikaya əsaslanaraq söylüyürəm və mən hakimiyyəti tələb edirəm ki... Üzr istəyirəm, siz həm hakimiyyətdən narazısınız, həm də ki, onu yazdığı, paylaşdığı. Çünki BMT fakt qəbul eləmir həmən statistikanı və biz bugün sizinlə... Statistika davası aparmıraq. Sadəcə sualların biri bundan ibarət idi və siz də öz subyektiv fikrinizi dediniz. Aha. Çünki biz burada davaya çıxmamışıq, Yasəmən xanım. Biz çıxmışıq bir səmimi dialog aparaq. Əlbəttə ki, vaxtımız var və siz fikirləriniz... Əlbəttə, əlbəttə. Aha. Mən sizə çatdırmaq istəyirəm ki, elə burada bizim xeyli tamaşaçılarımız da sual yazıb. Yazıb ki, məsələn, bugün Azərbaycan əsilli talış üçün, məsələn, İran, Rusiya necə bir qonşu dövlətdirsə, Türkiyədə o cür, Türkiyədə baxışı o cürdür. O cümlədən ləzgi üçün də İran, Rusiya, nəbim, Türkmənistan və ya Monqolistan, üzr istəyirəm, bu tamaşaçı fikridir. Qaldı ki, və siz isə, məsələn, bir sıra çıxışlarınızda gəlin Türkiyə ilə birləşək, konfederasiyaya girək. Və sonra bir sıra, məsələn, bu hansı digər qeyri-türk xalqların iradəsinə sökər və siz dəfələrlə statistika sözünün üstündə durursunuz və mən canlı şahid özüm Lerik sakini deyirəm ki, Lerikdə 85 min adam yaşayır və orada 9 min talış göstərilib. Sonra siz deyirsiniz ki, mən bu hakimiyyətə qarşı mübarizə aparıram və sonra o hakimiyyətin saxta statistikasını mənim qabağıma çıxardırsınız. Halbuki biləcəkdən o yana kimsə qəbul eləmir o statistikanı. Nə qədərdir? Baxın, bəy.
Çalışlar, birinci bu çalışlar qeyd edirlər, Cənub bölgəsi, Cənub bölgəsi və ortalığı bir xəritə qoymuşlar ortalığa və xəritə çəkib Azərbaycan o Cənub bölgəsini Azərbaycandan ayırmışlar. Birincisi bütün Cənub bölgəsi talış deyil. Düzdür, qəbul edirsiniz? Qəbul edirsinizmi? Fikir zəhmət olmasa suallarınızı təkrar edin. Mən sual verirəm sizə. Ortalıqda çoxlu xəritə gəzir və bir Cənub bölgəsi, bir Cənub bölgəsi anlamı var və Cənub bölgəsini talış bölgəsi kimi təqdim etmə cəhdlərini biz görürük. Əslində dəyərli Yasəmən xanım, Cənub bölgə ilə coğrafi istiqamətlə bölgə olmaz. Hətta Əli İnsanov bu yaxınlarda bir çıxış elədi ki, dedi ki, Qərbi Azərbaycanlı ifadəsi kökündən səhvdir. Ona görə ki, bu Ermənistan ərazisidir. İndi BMT bunu Ermənistan kimi qəbul edir və heç vaxtı Qərbi Ermənistan Azərbaycan dövləti adlandırılanda bizim bu coğrafiya həmən ərazi ki, indi hal-hazırda Ermənistanın, yəni o köhnə işğalı deyirəm, yəni Yerevan və digər, onlar Azərbaycan adlanmayır və qeyri-dəqiqdir, qeyri orada İrəvan Cümhuriyyəti. Baxın, mən Əli İnsanovla razılaşmıram. Üzr istəyirəm. Mən Əli İnsanovla kişilə razılaşmıram. Üzr istəyirəm, mən qoy fikrimi tamamlayayım və siz də davam edərsiniz. Yəni ki, mən qulaq asım sizə. Siz hər halda ki, bir professor adamsınız. Bu, dinlənmək üçün çox yaxşı bir xarakterdir. Ümid edirəm ki, siz başa düşərsiniz. Axı, tarixin heç bir dönəmində bizim zonamız Cənub adlanmıyor. Axı, bu zonanın adı Talışxanlığı olub, Talış quberniyası olub. Bu zonanın adını Cənub bölgəsi qoyan biz deyilik. Siz özünüzsünüz. Sizin televiziyanızı da izləyirik. Bizim heç bir televiziyamız yoxdur, dəyərli Yasəmən xanım. Bizim heç bir televiziyamız yoxdur. Və hökumət bir dənə Lənkəranda Cənub TV adında, özdə onun sahibinlə Naxçıvanlıdır, orada talış sözünə belə qadağa var. Nəinki talış deyilə, siz hansı Cənubdən danışırsınız, dəyərli bizim Yasəmən xanım? Mən sizin sosial şəbəkələrdə yayılımı, yəni müxtəlif talış təşkilatları var Rusiyada. Həmin o təşkilatların sosial şəbəkələrdə yaydığı xəritələri, bayrağı və etdikləri çıxışları görərək, onlara istinad edərək danışıram ki, Azərbaycanı bölgələrə ayıraraq Cənub bölgəsi, Cənub bölgəsi təqdim edirlər və iddia edirlər ki, güya bu Cənub bölgəsində də talışlar yaşayır. Bu, güya bu Cənub bölgəsi talışlara məxsusdur. İndi mən soruşuram, Cənub bölgəsində bütün əhali talışdı mı? İradə xanım dedim, Yasəmən xanım, biz statistika düzgün aparılmıyıb və düzdür Azərbaycan, biz orada talışlar da yaşayır, qeyri talışlar da yaşayır. Çünki mən dedim, nə qədər talışlar? Deməli, o təşkilatlar Cənub bölgəsi terminini yanlış ortalığa salıblar. Bəli. Dəyərli Yasəmən xanım, mən hal-hazırda Qazaxıstandayım. Qazaxıstanda 18 milyon əhali var, amma Qazaxlar özü 3,5 milyondur. Yəni, heç vaxtı tarixi, coğrafi, ərazi, yəni orada yaşayan millətlər indi bu dəqiqə neçə faiz isə o heçlərini dəyişdirmir. İkisi də ki, bugün mən sizə öz rayonumda misal göstərdim ki, 85 min təkcə Lerikdə əhali yaşayır, orada 9 min talış yaşayır. Yəni, statistika göstərir. Buyurun, fikrinizi tamamlayın. İnternet imkan vermir ki, bizim Yasəmən xanımla çıxışımız normal sürətdə davam eləsin. Yasəmən xanım, ümid edirəm ki, təzədən qoşulacaq və biz davam edərik. Yasəmən xanım öz əndirəbadi fikirlərinə hələ ki, əl çəkmək istəmir, amma biz hörmət eləməliyik, çünki bizim, aha, çox sağ olsun ki, təzədən qoşuldu. Buyurun, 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 fikirləriniz maraqlıdır. İkinci, bu Talış Muxar Respublikası qurama bir, necə deyim, saxta bir respublikadır. Çünki Yasəmən xanım, özür istəyirəm, biz burada o barada sizə sual vermədik, yəni yaxın, keçmişlə bağlı. Biz sizə konkret sual veririk və amma siz xahiş edirik ki, sizə konkret cavab verin.
Talış Muğan bu zonanın adıdır. Hatta öğrenilende hemen zonada Talış Muğan mədəniyyəti adında öğrenilir. Səhv eləmirəmsə, siz tarixçi değilsiniz. Ona göre bu haqda məlumatınız yoxdur. Yani bu zonada... Salyanda Talış yaşayır mı? Nefşalada Talış yaşayır mı? Saatlı Sabirabadda... Yasaman xanım, bu nəyisə dəyişmir bugün. Bizim umumi Azərbaycan ölkəmiz var. Burada Talış da yaşayır, Ləzli də yaşayır. 2000 il öncə, 2000 il bundə. Bəlkə də Azərbaycanda hal-hazırda üstünlük təşkil edilən qeyri Talışlar belə yaşamadı. Yəni insan belədir ki, daim miqrasiya eləyir, daim köçür bu ölkədən, o ölkədən. Məsələn, mən burada hal-hazırda belə deyək də Qazaxıstandayım. İndi mən burada yaşadım, törəndim, böyüdüm. Belə çıxır ki, mən Azərbaycandan təzədən bura qayıtmışam. İndi mənim nəslim ata bilər, düzdürmü? O cümlədən də Azərbaycanda belə. Yəni miqrasiya edirlər, qardaşım. Tarixdə bütün xalqlar miqrasiya edirlər. Miqrasiya etməyə haqqı yoxdur. Aha. Amma yo, mənim, mən statistikadan danışıram. Siz hökumətin statistikası ilə razılaşmırsınız, düzdürmü? Oxudum. Hökumətin statistikası ilə razılaşmırsınız. İradınız var. Mən də sizdən, mən şəxsən Azərbaycanda nə qədər Talış var bilmirəm. Sizdən soruşmuram. Mən də sizin kimi bilmirəm. Axı siz bilə-bilə həm mənə sual verirsiniz nə qədər Talış var. Ondan və özünüz iddia edirsiniz ki, baxın siz, çünki... bilse, siz ortalığa bir rəqəm qoyun. Ortalığa bir rəqəm qoyun. Məsələn, siz müqayisə necə aparılır? Siz, bax, mən Talışların Azərbaycanda nə qədər say var bilmirəm. Siz isə iddia edirsiniz ki, statistikada sayınız azaldılıb, az göstərilib, Talışların sayı çoxdur. Mən də deyirəm, təxminən nə qədər olar təxminən? Təxminən, məsələn, BMT-yə desək, BMT 1 milyon 600 min deyir. Amma qeyri-rəsmi dəqiqəşirilə 2 milyondan çox deyir. Çünki bugün Talış dilində bilməyən xeyli Talış yaşayır. Məsələn, Binə var, Bakıda Qres, Mərdəkan, Sumqayıt, hətta 35-ci illərdən bu yana mənim öz kəndindən Bakının Zabratına köçənlər var. Yəni, ondan əlavə, məsələn, Lənkəranın, Lerikin, elə kətləri var ki, 100 il bundan qabaq Talış dilində sərbəst biliblər, hal-hazırda bilmirlər, onların indi o yaşlı nəsilləri bilir. Azərbaycanın Aran bölgəsinə o vaxtı köçürülmüş Talışlar var, məsələn, Əliabad kəndinə, Xırmandalı kəndinə, İmişlinin, yəni bu kətlər, saydığım kətlər, bunlar Biləsuvarın kətləridir. O cümlədən hal-hazırda, yəqin siz Binəyə getmiş olarsınız, Bakıda Binə qəsəbəsində. Demək olar ki, əhalini 70% Talışdır və mən yenə deyirəm, bizdə Azərbaycanda heç nə düzgün aparılmadığı kimi, əlbəttə ki, bu statistikada aparıb. Biz narazı deyilik. Ona görə narazı deyilik ki, çünki biz bilirik ki, bunu aparanlar saxta adamdır. Düzgün bir adamın dediyi sözə narazılıq olunar. Yəni o adam özü saxtakar adamdırsa, onun gördüyü iş, nə bilim, qeyd elətdirdiyi o camiyənin hər hansı bir rəqəm ona etiraz eləməyə dəyməz. Amma bugün beynəlxalq alam özü belə qəbul eləmir. Çünki BMT-nin rəsmi saytına daxil olub, siz də baxa bilərsiniz, orada 1 milyon 600 min civarında göstərilir. Və bugün bizim əsas mövzumuz bu deyil. Çünki Norveçdə 25 min Sami adında millət yaşayır. Və orada dövlət dili statusuna malikdir. Yəni, və sizə növbəti sualım budur ki, məsələn, biz Avropaya inteqrasiya deyirik, düzdürmü? Yəni, inkişaf gedir irəli. Məsələn, Avropada milli mənsubiyyət dedikdə dövlət mənsubiyyəti nəzərdə tutulur. Belə yanaşma getdikcə faktiki universallaşır. Bu kontekstdə sizin Azərbaycanı Türk Respublikası elan etmək çağırışlarınızın kökündə nə dayanır? Ay, sağ ol. Çox gözəl sualdır, çox dəyərli. Amma ondan əvvəl bir sual verdiniz, amma mən o suala da cavab vermədim. Dediniz ki, Azərbaycanın Türkiyə ilə konfederasiya olunmasına çağırışlar etmişsiniz. Bu sualınıza da icazə verin, cavab verin və o biri sualınıza da. Birincisi, Talışların sayı 2 milyon olsun. Nə gözəl. Baxın, şəxsən mənim Talışların sayına, dilinə, mədəniyyətinə bir iradım yoxdur ki. Lap olsun 3 milyon, nə gözəl. Baxın, dünyada bütün devletler heterojen devlet yoxdur.
Monoetnik ama devlet yok. Siz bunu monoetnik kimi kabul edirsiniz? Yani kabul edek samimi olarak. Bunu ifade elədiniz. Bunu büyük bir münaqişənin baş verməyini. Buyurun, buyurun. Yani hatırlatmış size. Siz çok Bəli, mənim haqqımda sizdə yanlış bilgilər var. Mən Azərbaycanı heç vaxt monoetnik devlet kimi təqdim etmədim. Aha. Çünki Yasaman xanım, o videodur. Tamam. Siz imkan vermirsiniz. Buyurun, imkan vermirsiniz. Bax, mən heç vaxt deməmişəm Azərbaycan monoetnik devlətdir. Mən demişəm, Azərbaycanda bir millət, dominant millət var, Türk milləti. Milli azlıqlar var və etnik qruplar var. Baxın, millət qavramı, etnik qrup anlamı qavramı və milli azlıq qavramı həm hüquq... Azərbaycanı heç vaxt monoetnik devlət kimi... Yoxdur, bəli. Buyurun, fikirlərinizi tamamlayın. Problem yoxdur. Yəni, bu texniki qüsurdur, internet qüsuru, bunun heç bir şeyə aidəti yoxdur. Yasəmən xanım öz gözəl fikirlərini tamamlayacaq və biz növbəti sualları ünvanlayacaq. Düzdür, vaxt gedir. Xeyli tamaşaçıyızdır bizi. Zəhmət olmasa bir də paylaşın ki, qoy daha çox tamaşaçı qoşula bilsin. Ümid edirəm ki, Yasəmən xanım. Düzdür, biz burada Yasəmən xanımla debat deyil. Sadəcə mən onun fikirlərini bir daha eşitmək istəyirəm. Düzdür, insan səhv eləyərkən heç vaxt etdiyi səhvi təkrarlamaq istəmir. Çünki zaman keçir, başa düşür və özü də veriliş başlayanda dəfələrlə bu haqda soruqlar olundu ki, subyektiv fikir əlbəttə ki, obyektiv xarakter təşəbbülər. Buyurun. Mən bir daha vurguluyuram. Mən heç vaxt deməmişəm, Azərbaycan monoetnik devlətdir. Mən demişəm ki, Azərbaycanda bir millət var, Türk milləti və çoxlu etniklər var. Siz imkan vermirsiniz mən danışım. Yox, məni aydınladın zəhmət olmasa. Aydınladıram. İcazə verin, aydınladım. Və çoxlu etniklər yaşayır və milli azlıqlar yaşayır. Millət qavramı var. Millət, siyasi, dövlət, hər hansı bir coğrafiyada say baxımından üstünlük təşkil edən və siyasi baxımından dövlət quran toplu Çox təəssüf, internet imkan vermir. Fikirini tamamlasın. Amma ümid varam ki, tamamlayacaq. Buyurun, Yasəmən xanım. Belə olan halda zəhmət olmasa efiri tərk edin və təzədən qoşulun zəhmət olmasa. Yasəmən xanım, siz bizi eşidirsiniz, bilirəm, amma biz sizi eşidə bilmirik. Zəhmət olmasa, dostlar, biz fikir öyrənirik. Sadəcə, bu fikirlərini desin, tamamlasın, biz də qulaq asaq. Onsuz və insan danışanda müəyyən məntiqə əsaslanmalıdır və dəyərli Yasəmən xanım artıq qoşulur. Buyurun, Yasəmən xanım, və siz öz fikrinizi tamamlayın, zəhmət olmasa. Bizə xeyli suallar da var. Düzdür, biz vaxtları hələlik bilmirik, sualları oxuyur. Həddən artıq sual çoxdur. Özdə çox maraqlı suallardır. Sizi tərifləyirlər, sizə çox sağ ol deyirlər. Buyurun. Bu elə mövzudur ki, həqiqətən illərlə problemlər üst-üstə yığılıb və suallar da çox olması normaldır. Amma internet imkan vermir ki, biz bu məsələləri aydınlaşdıraq.
Baxın, Buyurun. mən əvvəla dünyada monoetnik devlet mənim tanıdığım bir dənə Ermənistan. Dünyada heterojen devlet yoxdur. Bəli, doğru buyurursunuz. Bəli. Çünki Ermənistan'da orada Azərbaycanlılar yaşayırdı, o cümlədən siz. Və səhvləmirəmsə siz de Ermənistanlısınız. Buyurun, fikrinizi tamamlayın, dəyərli Yasəmən xanım. Dünyada bir monoetnik dövlət var. Çox təəssüf ki, Yasəmən xanımın internet problemi imkan vermir və fikirlərini tamamlasın. Yasəmən xanım, zəhmət olmasa efiri tərk edin və təzədən daxil olun ki, qoy bir daha. Aha. Bizim değerli Yasemin Hanım artık koşuldu. Buyurun Yasemin Hanım, buyur buyur. Meydan sizindir. Mən demişəm ki, Azərbaycanda bir millət var, O da Türk milleti. çoxlu etnoslar var və bir Bəli. də onun yanında milli azlıqlar var. Bəli. Məsələn, Yəhudilər devlətləri var, amma Azərbaycanda da yaşayırlar, onlar milli azlıq adlanır. Ruslar devlətləri var, Azərbaycanda yaşayır, onlara milli azlıqlar deyilir. Ama tutaq ki, etnik grup, o gruplara deyirik ki, onların kənarda devletleri yoxdur. Ve Azərbaycanda öz dilleri, kültürleri olan ama sayca da çoxluqda olmayan gruplardır. Onlar etnik grup adlanır. Millet ise sayca çox olan ve devlet kuran ünsüre deyilir. Ve Eğer devlet kurmuyorsa millet adlan var. Yasemen Hanım, siz bizi yakın eşitirsiniz ben çünkü sizi eşitirəm. Bunlar zahmet benim olursa şeylerim değil. Bakın, yok bunlar benim onu demek şeylerim değil. istiyorum. Bunlar Her milletin adını özür istiyorum. Her milletin adına devlet de olabilmez. Çünkü dünyada 2000'den çok millet var. Daha da çok halk var ama 200'e yakın devlet var. Öyle değil mi? Bu mümkün değil ahı. Yani her milletin adına biz numune getirdik ki Norveç'ten dedi ki orada 25 bin yaşayan Samilerin dili devlet dili seviyesindedir. Ve orada hiçbir fark gösterir mi? Yok, Ahalinin sayı hiçbir rol oynayabilmez. Aha buyurun. İcazə verin. Mən Buyurun Norveç, Portekiz, mən Avropa ölkələrinə getmişəm və ya. görmüşəm. Baxın. Baktım. Dostlar, suallar çoxdur və maşallah sizin de yazdığınızı oxuyuram və bütün o suallar tərtib edilir. Yəni bizim suallarımızın tərkibində ve dedikləriniz, yazdıqlarınız və səs göndərirsiniz imkan daxilində qulaq asıram WhatsApp-dan kimin o mövsələsi yoxdur yazmağa rəylərdə. Ama internet problemi olmasın, biz devam edərik. Bir daha salamlayıram. Fikrim yarımçıq kaldı. Siz BMT'nin nizamnamesinden misal getirdiniz. Etnik grup, millet, milli azlıqlar hakkında beynəlxalq qanunlarda ve BMT nizamnamesinde konkret baxışlar ve tərifler var. Ve o bölgünün ben yok, ben de BMT nizamnamesine esaslanıp deyirəm. Azerbaycan'da bir millet var, etnik gruplar var ve milli azlıqlar var. Biz BMT'nin kanunları pozduk. Mən də ona əsaslanıb deyirəm. Keçək sizin dediyinizə, Norveç modelinə. Mən axı, bilirsiniz, bax, indi bu Buyurun, buyurun Yasemen Hanım, eşidirik sizi, narahat olmayın.
Yine de bu elimdeki kitapta mən Norveç misalı gətirdiyimizə görə bu cavab verirəm. Multikulturalist cəmiyyətlər haqqında bax. Aha, buyur, buyur. Eşidirik, eşidirik. Gözəl kitaba oxşuyur, bəli. Norveç. Etnik qruplar var. Yəni da bir qrup yoxdur, düzdürmü? Aha. Siz bunu dediniz, düzdürmü? Bəy, baxın. Mən də sizin dediyim, baxın, bu Azərbaycanda hökumətin multikulturalizm nədir? Heterogen olmayan dövlət içindəki qrup kimliklərini qalx və o ölkənin çox millətini dövlət elan etmək. Aha. Həmin siyasət BMT-nin o əsas gətirdiyiniz nizamnaməsini pozur. Və aha, Avropa həmin siyasəti qəbul etmədi. Fransa və Almanya hətta nümayəndələri Azərbaycana gələrək və mənim işlədiyim fəlsəfə institutuna gələrək multikulturalizmi kəskin tənqid etdilər və qeyd etdilər ki, bizim dövlətlərimizdə çoxlu az sayılı xalqlar, etnik qruplar yaşamağına baxmayaraq, bizim ölkələrimiz multikulturalist yox, interkulturalist ölkələrdir. Nədir interkulturalist ölkə? Interkulturalist ölkə o deməkdir ki, bir dövlət quran çoxunluqda olan millətə o ölkədə yaşayan etniklər inteqrasiya olunur. Multikulturalist ölkədə isə çoxunluq anlayışı yoxdur. Multikulturalizm çox millətliliyi irəli sürür. Çox millətliliyin də kriterləri var. Bir daha vurğulayıram, BMT nizamnaməsində millət, etnos, milli azlığın elmi və hüquqi tərifləri var. Mən də o təriflərə əsaslanaraq demişəm, Azərbaycanda bir millət var, çoxlu etnik qruplar var və milli azlıqlar var. Bunu deməkdə mən heç vaxt deməmişəm Azərbaycan mono etnik dövlətdir. Mən bunu deməmişəm. Baxın, yəni, qardaşım, Azərbaycanda gətirdiyiniz bu nümunələr demək istəyirsiniz ki, qısa, xahiş edirəm, qısa lakoni deyə Yasəmən xanım. Mən tamam. Dəyərli, siz tamam. Çox dəyərli bir xanımsınız və mən özüm də elə belə pi çıxmasın pedaqoqam. Və demək istəyirəm ki, biz qarşılıqlı anlaşma şəraitində danışmalıyıq və mən istəmirəm ki, siz hər halda, nə vaxtsa, hansısa ifadə işlətmişsiniz, indi isə özünüzü haqlı göstərmək üçün çoxlu-çoxlu kitablar varaqlayasınız. Çünki siz ümumiyyətlə kitabxanalıdır, yəni siz elm adamısınız, kitab sevənsiniz, maşallah, elə bizim kimi. Demək istədiyim odur ki, siz bütün bu demək istədiyinizlə istəyirsiniz ki, yəni demək ki, türklər millətdir və digərləri etnik azlıq və tərifləri gətirirsiniz etnikdir. Amma belə deyək, bir millətin tərifi nədir? Millətin dili varsa, millətin keçmişi, tarixi varsa, millətin konkret bir yaşayış, yəni ərazisi varsa, yəni tarixə, məsələn belə deyək, Axıska türkləri Azərbaycandan, yəni Azərbaycandan deyirəm, bu Axıska bölgədən, şeydən, Gürcüstandan bir dəfə qovuldu Özbəkistana və Sovet dağılandan sonra onlar təzədən Özbəklər, öz türk qardaşlarını didərdin saldılar, onların yarısı paramparan düşdü Qazaxıstan ərazilərinə, yarısı qayıtdı Azərbaycana və indi həmən talışlara da siz elə cür baxırsınız və həmən öz o təzə Axıska türklərinə də elə eyni mi? Yəni bu insanlar yaxın son 30 ildə elə sizin özünüzü götürəndə siz Ermənistan vətəndaşısınız, səhv eləmirəmsə, elə deyil mi? Halbuki mən hətta hökumətin o aha buyurun, əgər bizi eşidirsə xahiş edirəm fikirlərinizi bildirin və növbəti suallara keçək. Aha. Dostlar, görürsünüz internet imkan vermir ki, Yasəmən xanım demişkən internet sorunun
bize imkan vermir ki, Yasemin Hanım'ın ürəyi de doludur. Qoy fikirlərini tamamlasın. İnsan. Buyur, buyur Yasemin Hanım, buyur. Bəli, o siyasətin səhvi idi ki, biz Ermənistandan 1 milyona yaxın insan qaçıb gəlmişik. Birinci bizim sayımız açıldı. Bizi yarım milyon etdilər. Biz Türküyük və Ermənistandan qaçmışıq deyəndə bizi sürgün edirlər, qovublar. Qaçmaq biraz pis ifadədir. Bizi qovublar, öldürüblər, evlərimizi qovublar. Burada bir pis şey yoxdur ki, biz hər cümlənin üstündə narahat olmayın. Biz Azərbaycan vətəndaşıyıq. Bizim sayımız azaldılıb. Burada sayımız azaldılıb. Bir, pasaportlarımızda vətəndaşlığımız, Ermənistan vətəndaşı olduğumuz halda bizi Azərbaycan vətəndaşı ediblər. Bu bizim BMT qarşısında Ermənistana qayıtma haqqımızı əlimizdən alıb. Yəni hüquq var. Üçüncüsü də heç olmasa biz ikili vətəndaş olsaydıq, həm Azərbaycan, həm Ermənistanın. Biz o öz torpağımıza qayıdaraq, o devlet içərisində öz haqlarımızı tələb etmə haqqı qazanardı. Yəni bu siyasətdə... Buyurun Yasemin Hanım, siz narazılıq edirsiniz ki, nəyə görə Azərbaycanın Türkiyə ilə konfederativ birliyə getməsinə narazılıq edirsiniz? Biz bu mövzunu keçdik, səhv eləmirəmsə. Yəni bu haqda biz keçdik və sual olunacaq. Sizə verilən sual başqa idi Yasemin Hanım. Və buyurun, buyurun. Fikrinizi tamamlayın, biz keçək. Konfederativ şəkildə birləşməsi. İnternet sorunu getdi mi Yasemin xanım? Getdi. Azərbaycan ve Türkiye'nin Faktu Rusiyanın 102. ordusu Ermənistanda yerləşib. De facto Ermənistan və Rusiya hərbi strateji müttəfiqdir. De facto bu müttəfiq... Siz dinləyirsiniz mi məni? De facto bölgəmizdə Rusiya, Ermənistan və İranın Azərbaycan dövlətinə qarşı hərbi strateji ittifaqı var. Və çox gözəl fikirləri var Yasemin xanımın. Və yenə də bizim torpaqlarımız hər gün şəhid veririk və bizim torpaqlarımızın yenə də işğal... Aha. Buyur Yasemin xanım, buyur. Səsim gəlir mi? Qorumaq üçün Türkiyə ilə konfederativ birliyə gedirsə, bu tanış xalqını, tanışları... Aha. Bəli. Tatları, tanışları, ləzgiləri, udimləri, küdləri... İngloyları, buyurun, eşitdirik sizi. Kömək elədim sizə Yasemin xanım. Azərbaycandakı talışlar, ləzgilər, İngloylar, buduqlar, saxurlar, avarlar, tabasaranlar.
Aha.19. əsrdə Osmanlı dövləti deyildimi? Şimali Qafqaz xalqlarının Rusiyaya qarşı 100 il savaşı var. Şeyx Şamil, Uşurma bin Mansur, Məhəmməd Aha. Vurğuluyorum. Türkiye ve Azerbaycan Konfederasyası ümumiyyətlə bölgede Türk milletinin Aha. Türkiye'nin adı Azerbaycan'da kaytarılacak yani. Yani siz düşünürsünüz ki eğer konfederasiya olsa Azerbaycan'da Türk adı kaytarılacak öyle mi? Yəqin bilmirəm. elə demək istədiniz. Bax, mən devletlerin konfederatif birleşmesinden yanayım. Konfederasiya o demektir ki, Avropa Birliği'nde Fransızlar Aha. Yasemen Hanım, elə bilirəm ki, efirinizi vururlar, çünki daha doğrusu efirimizi Bəli, imkan vermirlər ki, siz öz aydınlık değerli gətirib. fikirlərinizi... Aha, buyurun, buyurun. Çok teşekkür ederim. Aslında siz mənə çok kömək etdiniz. Buyurun, buyurun, hoşdur, ona sebep. Buyurun. Aha. Belə getsə inşallah biz başqa bir vaxt davam edərik inşallah. Əgər Her zaman. Bakın kardeşim, bugün Avrupa Birliği konfederatif bir birlikti. Bu konfederatif birliğin içinde Almanya Aha. Almanya Konfederasyası. Almanya Federasyadır hanım. Aha. kimi misal gösteririm. Avrupa Birliği. Ama Bəli. bugün Rusya özü federasiyadır. Almanya özü Bəli. federasiyadır. Hatta Amerika Birleşmiş Ştatları özü de bir Ştatdır, bəli. Özü də federasiya ştatlardan, dövlətlərdən ibarətdir. Və siz istəyərdiniz mi Azərbaycan da belə bir federativ şəkildə ordunun tərkibində olan xalqların haqları verilib, gözəl bir elə bir formada dövlət qurulsun? Aha. Dostlar, təşəkkür rəyləriniz üçün xeyli gözəl fikirlər var. Və bu fikirləri oxuyuram. Məncə vaxtımız olmayacaq bunları Yasəmən xanıma ünvanlayaq. Ümid edirəm ki, növbəti günlərin birində ümumiyyətlə bir başqa bir formada efir şəraiti yaradarıq. İnsan belədir ki, insan yerə danışsın. Fərqi yoxdur, yanlış ya doğru. Biz burada Yasəmən xanımı çıxartmamışız ki, atəşə tutayım. Yox, fikirlərini desin. İnsandır. İnsan ve bizim tərəfdən de. Görürsən, məsələn, biz Azərbaycan Çalışan İctimai Şurası olaraq ne kadar bize karşı böhtan, elə öz çalışlarımızın içinde deyən var. Buna göre de her insan fikrində azaddır, fikrinə hürmet edilməlidir. Buyur, değerli Yasəmən xanım, fikriniz yarımçıq qaldı ve Bakın, şükür ki, buyur, buyur. Rusya'nın içerisinde 200'den çok etnik var. Aha. Ve 22 Türk Müslüman Respublikası var. Ve Ben. Rusya bir düzdü mü? Almanya federatif bir respublikadır. Ama Almanya devleti bir Alman devletidir. Düzdü mü? Aha. Kabul edirsiniz mi?
Annem, Talış zonamızda dağların adı Talış dağlarıdır. Zonanın adı da Talış zonasıdır. Yani ben buna bir dediğiniz misala bir pretenziyal yani belə deyək bir nasıl bir etirazım yoktu. Elə zonamız Talış zonasıdır. Orada Türk de yaşayabilir başkasıdır. Elə Almanya'da ölkənin adı Almanya'da o müxtəlif ştatlardan ibarət olabilir. Yani eyaletlerden. Buyurun, fikriniz güzeldi. Yani sizin fikirleriniz ile sizin suallarınızı cevaplandırır. Buyurun. Mənə elə gəlir ki, Yasəmən xanım, gözəl fikirləriniz nəsə internet sorunun imkan vermir ki, siz fikirlərinizi davam edərsiniz. Amerika Konfederasiyası Kemal yazır, Təhmasib Qurbanov yazır, Ədalət Dərəyin tapar, istək olsa, Amir Ağayev sabaha saxla. Görək sabah vaxtımız yoxdur bu çünki sabaha başqa efir vaxtımız var. Cəmalattin bunu yazır. İfadə çok yaxın yarım saatte devam eləsə efir yasama xanım sizin de Türk olmağınızı söyledi. Cəlal Əsgər buyur, buyur dəyərli yasama xanım fikirlərinizi Bak, tamamlayın. Buyur. ben o Azerbaycan devlet modeli hakkında danışanda ben yanlış anlaşılmışam. Bakın Almanya federatif bir devletti ama Almanya Alman devletidir ve Alman dili hakimdir. Fransa'da 88 etnik grup var ama orada Fransız dili var ve bu devletin adı Fransa devleti, medeniyetin adı Fransız medeniyetidir. Düzdür mü? Rusya'da Orada 200'den çok etnik Fransa grup hakkında var. biraz bir dostumuz getirmişti. Orada her eyaletin öz bayrağı, ne bileyim her eyaletin öz gerbi, öz şilbele de öz. Mesela öyle Rusya'nı değilsiniz, beğenmediğimiz Rusya. Evet. Elə siz dediğiniz bu Türk kardeş, Müslüman kardeşlerimize de Tataristan'a da onlar müstəqildirlər. Yani o madde muxtar dövlətdirlər ve öz dillerini bizim istəyimiz nədir ki değerli Yasəmən xanım biz demirik ki gəlin top tüfən götürək qıra birbirimiz. Biz istəyirik ki bizə lazım deyil nə Türkiyə nə Rusiya nə deyə biz istəyirik ki Azərbaycanın tərkibində öz milli, mənəvi, adət ənənə, ana dilimizi, haqlarımızı biz çox zaman deyəndə ki problemlərimiz var, bizə deyirik ki sənin də problemin mənim problemim kimidir, sənin də sosial problemin də var, mənim də. Amma biz qarın davası eləmirik, o necə demişkən, yorğan davası eləmirik. Bizim davamız odur ki biz bizim ana dilimiz çox təəssüf ki fikirlər yarımçıq qalır. Tokuşur ve internet imkan vermir. Bəli değerli dostlar, biz bir neçə dəfə bu haqda danışırıq ve bazı geri kalır, yani Türk ziyalılar bunu kabul edir ve biz deyəndə ki problem var ve sözüm yarısı kalmıştı. Değerli Yasəmən xanım bu fikrimi tamamlayayım. Mən dedim ki, daha doğrusu deyirdim. Dedim ki, biz deyəndə ki problem var. Siz dediniz ki, Azərbaycanda talış problemi yoxdur. Mən de deyirəm, şükür Allah, talışın nə problemi olar? Ama biz deyende ki Talış'ın milli problemi var ve siz bunu kabul etmek istemiyorsunuz. Niye? Siz deyende sizleri diyelim. Yani bizim sizinle şahsi gerezimiz olabilmez. Çünkü biz hiçbir tanışlığımız yoktu. Veya sizin bizim size bir pisliğimiz demiyor. Samimi dilde burada danışırız. Demek istedik ki biz yol davası eləmirik. Deyende ki bize Azerbaycan Türk'ünün de problemi var. Sen niye susmuşsun ki? Yani benim problemim var. Biz talışlara deyirik. Deyirik ki mesela işsizlikdir, zavod yok, fabrik yok. Mesela diğer beyler tutalım veya sizin için geri bir talış deyirik ki benim de o problemim var. Ama biz başa salırız ki bu meşe kırılsa bunu barpa edebiliriz. Yol dağılsa onu düzeltebiliriz. Ama biz bizim dilimiz elden gelir. Siz bayağı saydığınız hemen Rusya, beğenmediğiniz Rusya'nın bile öz hemen ülkelerine, hemen o halklar ki yoktu, Başkırlardı, ne bileyim Tatarlardı ve diğer, hatta öyle yerler var ki mesela Adige Respublikası, orada Ruslar azlı, daha çoklu teşkil edir. Ne ki hemen o Türk dilli millet. Ama ona verip bir muhtar status ki bu yaşasın, öz televizyası olsun, öz radyosu olsun, dövlət qayğısı. Çünki rəngarənglik, bu milli müxtəliflik ölkənin gözəlliyidir, elə deyilmi? Mən Surqutda olmuşam, Rusiyada.
Orada xantımansız ki belə bir böyük bir o ayalat var, kurup o kurup. Orada demək olar ki xantlar bilirsiniz də, yəni o Sibir xalqlarına aiddir. Nə belə deyək, bir normal sayı da yoxdur. Maralçılıqla məşğul olurlar, çox azdır. İndi bəlkə də 5-6 min var yoxsa yox. Amma o boyda o kurup, yəni ayalat xantımansız ki adına gedir. Amma çox təəssüf olsun ki biz istəsə səhərə qədər hətta dava qırğına çıxa bilərik ki, sən mənə siz mənə sübut etməyə çalışacaqsınız ki, ora cənub zonadır. Mən deyərəm ki, yox, tarixi adı var, talış zonasıdır. Yəni biz nə vaxt bu mağara düşüncəsindən çıxa bilərik, dəyərli Yasəmən xanım? Xahiş edirəm bu haqda danışın. Yəni mənim əsas məqsədim budur. Çünki biz siz maşallah hər gün digər televiziyalarda olursunuz və bol gen öz fikirlərinizi orada xalqa yer edirsiniz. Burada problem deyil, qonağımızsınız, xoşdur sizi eşitmək. Amma gəlin bu kontekstdən danışaq. Bugün Azərbaycanda talış problemi var mı? Qəbul edirsinizmi ki, yəni talışın dili, talışın adına, siz bilirdinizmi Azərbaycanda talış adı xoşa gəlməz adlar siyasındadır. Stakan, nə bilim, kombayn adlar ki qoyulur uşaqlara da. Bundan böyük dərd ola bilərmi, dəyərli Yasəmən xanım? Siz deyirsiniz, konfederasiya olsun, nə bilim, başqa federasiya olsun. Amma biz primitiv şeydən gəl başlayaq, dəyərli Yasəmən xanım. Siz çox ağıllı bir qadınsınız. Mənim adıma, məni doğan anaman, mənim atamam, mənim belə deyək də dədə babam, talış millətinə aid bir nümayə. Gülməli adlar siyasına davət edilir. Amma siz bir dəfə və sizin kimilər niyə etiraz etməmişsiniz? Amma uzaq uyğullar, nə bilim, kərkük türkmənlərin haqları barədə. Yəni, səmimi danışırıq. Yəni, biz burada, elə mən fikirləşməmişəm, elə bir sual verim burada, sizə unvalıyım ki, sizi pis vəziyyətdə saxlayın. Yox, əsla yox. Niyə? Bax, öz canı, belə deyək də, Azərbaycan belə canı bir deyək, eyni coğrafiyanı, eyni kədəri, eyni sevinci bölüşən talışın problemini dilə gətirmirsiniz. Halına bir ağlamırsınız, heç olmasa bir az. Amma gecə gündüz ağlayırsınız uzaq uyğurların dərdinə. Buyurun, siz yenə də efirdən ayrıldı bizim Yasəmən xanım. İnanmıram ki, Yasəmən xanım bir də qayıdı, çünki Yasəmən xanım artıq gördü ki, mövzu dəyişir. İnanıram ki, daxil olar, buyur, çox sağ olsun. Yox, Yasəmən qəhrəman xanımdır Yasəmən xanım. Dəyərli Yasəmən xanım, yəqin ki, sualımı başa düşdünüz də, yəni mən nə demək istəyirdim? Mənim adım üzr istəyirəm. Üzr istəyirəm Yasəmən xanım, çox üzr istəyirəm, sizə çox böyük hörmətim var, mən sizi dinləyirəm. Sizin də haqqınızdır ki, bir-birimizi dinləyək. Mənim adım, mənim millətimin adı Azərbaycanda. Hatta mən xidməti də eləmişəm. Min-min talı şəhid verib, sizdən heç də geri qalmır. Yəni, biz bir ailəni bölüşürük, bir qazandan dolanırıq. Ancaq siz buna etiraz eləmirsiniz, amma uzaq kilometrlə o yana Uyğur üçün Çin zülmündən danışırsınız. Məsələn, və yaxud Kərkükdən danışırsınız. Niyə? Bax, sabah müharibə başlayanda sizin övladınızla mən bərabər gedərəm döyüşə. Uzaq Kərkük gələn, Uyğur gələn, hətta bu Qazaq gəlməyəcək. Özünüz bilirsiniz. Bax, bu haqda fikirləriniz necədir? Necə kömək eləmək olar ki, Azərbaycanda? Bax, bu milli gözəllik, bizim dəyərli səfər, onun bir sözü var, deyir, xalça bir olsun ki, ağ rəngdə. Bir var, xalçanı toxuyursan müxtəlif rənglərdən, ilmələrdən daha gözəldir. Amma siz əksinə düşünürsünüz, Yasəmən xanım, çünki siz açıq-açıq deyirsiniz ki, türklərə borcludur və onlar türklərin içində asimilasiya olunmalıdır, qeyri türklər, çünki gələcək üçün təhlükədir və burada bizim məkanda bunu boynunuza almaq istəməsəniz də, dəyərli Yasəmən xanım. Buyurun, təzədən qoşulun. Siz eşidirsiniz bizi, amma biz sizi eşidə bilmirik. Zəhmət olmazsa efiri tərk edin və təzədən qoşulun. Biz davam edək, Yasəmən xanım. Ümid edirəm, qoşulacaq. Aha. Buyurun, Yasəmən xanım. Yəqin ki, sualın mağdur sizə aydın oldu və mən tam səmimi, üzr istəyirəm, qərəzsiz olduğu kimi. Niyə? Bax, mənim adımın etirazına adımın
gülməli adlar siyasına daxil olmanı problem görmürsünüz. Amma durub nə bilim Qarabağda Qarabağ deyə bu onun problemidir. Nə bilim Rusiyadan, Türkiyədən, nə bilim Dağıstandan, o yandan, bu yandan danışırıq. Axı problem var evin içində. Mənim adıma qadağa qoyur. Və siz hansı formada bir dəfə dilinizi alıbsınız mı? Anladım qardaşım. Bax, mən o qədər səmimiyəm ki, çox sağ olun səmimiyyətiniz üçün. Aha. O qədər səmimiyəm ki, sizin dəvətinizi qəbul edib sizin televiziyanıza çıxmışam. Çox təşəkkür edirəm, əlbəttə ki. Var olun. Mən çıxmalıyam da. Əgər biz bu dövlətdə yaşayırıqsa, biz bir-birimizi dinləyəcəyik. Aha. Birini sevməmək mümkün deyil. Biz bir-birimizi bağlayırıq. Of. Yasəmən xanımın seti imkan vermir. Amma ümid edirəm ki, Yasəmən xanım bizi eşidir. Heç nə olmaz. Dəyərli dostlar, siz də aktivlik göstərirsiniz. Çox sağ olun. Amma nə edək? Belə gətirdi. Hətta biz bir neçə saat gecikdirdik ki, efir saatini, vaxtını qoy Yasəmən xanımın interneti normallaşsın. Heç nə olmaz. Yasəmən xanım, istəyirəm təzədən efiri tərk edib qoşularsınız. Aha. Zəhmət olmasa bir də əgər eşidirsinizsə bizi qoşulmağa çalışın və biz davam edək. Aha. Buyurun, çox sağ olsun qoşuldu. Aha, buyurun, fikirləriniz maraqlı olar. Buyurun, söz sizdə. Suallarınızı qırıq-qırıq eşitdim, amma sualınızda da bir qərəz gördüm yenə də. Mən həmişə çox düşünmüşəm ki, nədən biz özümüzə türk deyəndə talışlar bundan çox-çox narahat olub, aqressiya ilə qarşılayırlar. Mən çox talışlar... Mənim ən yaxşı dostlarım elə türklərdir. Məsələn, İstanbuldan. Amma mən çox dostlarla rastlaşdım ki, biz özümüzə türk deyəndə çox aqressiv reaksiya verdilər. Sözün düzü mən bununla çox çaşıb qaldım. Ermənistanda biz özümüzə türk deyəndə ermənilər həmin aqressiyanı göstərirdilər. Və mən onlardan soruşdum ki, nəyə görə bir problemlə qarşılaşmışam və çox təəccüb etmişəm. Aha. Axı biz dedik bayaq xanım, axı talışlar sizi elə tırk adlandırır. Talışların sizə heç bir qərəziniz yoxdur. Siz konkret xahiş edirəm. Gəlin suala cavab verək. Çünki sizin internet probleminiz imkan vermir efir uzandıqca. Xahiş edirəm, sualımıza imkan qısa olaraq fikrinizi bildirin, əgər internet imkan versə. Ümid edirdim ki, çox maraqlı veriliş olacaqdı, amma neynək, belə alındı. İnternet imkan vermədi, dostlar, heç nə olmaz, əsas can sağlığıdır və Yasəmən xanım ürək doludur. Və əslində, burada bir debat təşkil eləmək istəyirdim və Yasəmən xanım özü. Aha. Deməli, mən elə dostlarım var. Əlbəttə, mən bütün talışlara aid etmirəm bunu. Bəli, talışlar bizə türk deyil. Amma mənim elə talış dostlarım var ki, rastlaşmışam bu hallarla ki, mən özüm özümə türk deyəndə və deyəndə ki, Azərbaycanda dilin adı türk dil olmalıdır. Çünki mən türkəm. Tanış narahat olub və çox sərt reaksiya verib. Amma kesirəm bunun da üstündən. Gəlirəm əsas. Mən çox şad olardım sizin adınız. Sizə türk deyilsəm. Mən çox şad olaram. Niyə də olmasın? Mən də sizə tanış deməyə laf da qürur. İnternet problem yaradır.
Baxın, Kərküç haqqında yazmışam. Uyğurların haqlarını müdafiə eləyirəm. Çünki Uyğurları və Kərküçü soyqırım edirlər. Hərbi, siyasi soyqırıma uğradırlar. Ona görə fiziki cəhətdən soyqırım edirlər. İraqda, Suriyada türkmənlər fiziki cəhətdən soyqırıma uğrayır. Çində Uyğur soyqırıma uğradılır. Fiziki cəhətdən yox edilir, tüketilir. Mən də onun haqqını müdafiə edirəm. Azərbaycanda çalışa qarşı bu fiziki Yəqin ki, siz, biz başa düşürük, siz sualımızda dolayı yollar cavab vermək istəyirsiniz. Avvala xayiş edirəm ki, üzr istəyirəm. Siz burada erməni talış müqayisəsi apardınız və bu çox səhv eləmirəmsə normal bir cavab deyildi. Çünki biz başqa bir sual verdik. Dedik ki, siz niyə bugün talışların haqlarını dilə gətirməkdə bu qədər, belə deyək də, sizə çətin gəlir, amma Uyğurlardan, Kərküklərdən danışmaq daha rahat, amma siz düşündünüz ki, yox, mən özümü türk adlandırıram deyənə ermənilərin mənə göstərir, yəni necə ki göstərirdi reaksiya və onu bəzi şəxslərdən, yəni dolayısıyla mənə demək istədim. Xeyr, Yasəmən xanım, siz bizi eşidirsiniz, təzədən qoşulun, biz konkret sizə sual veririk və xayiş edirəm ki, konkret cavab verin. Biz bugün danışmırıq. Aha, xahiş edirəm ki, Yasəmən xanım, biraz konkretləşdirək, zəhmət olmasın. Xahiş edirəm. Erməni xristiyandır və məni türk müsəlman kimi sevmir, qəbul etmir. Amma Talışla mən min illər boyu bu torpaqda bərabər yaşamışıq, müsəlmanıq. Tarix birliyimiz, dövlət birliyimiz, ərazi birliyimiz, coğrafiya birliyimiz, din birliyimiz olduğu halda mən özümə türk deyəndə Talış mən nəysə dostlar Yasəmən xanımın verilişi bu verilişdəki iştirakı məsələn normal baş tutmadı, internet imkan vermədi. Siz məni dinləyirsiniz mi? Səsim gəlir mi? Mən Azərbaycandakı etnik qrupların, milli azlıqların hüquqları ilə bağlı, xalqların hüquqları ilə bağlı Əbülfəz Elçi bəyin verdiyi fərmanı dəstəkləyirəm. O fərmanda hər xalqın öz dilində yazıb oxuması və məktəbinin olması nəzərdə tutulub və bu olmalıdır. Aha, 30 yıl təhsil olsun ki, olmadı. Talış dilində məktəb də olmalıdır. Aha. Mən bunun olması üçün də gücüm çatdığı qədər Yasəmən xanım, belə bəlkə biz efiri talışlar demişdən səkişlər verək, biraz yekunlaşdıraq. İnşallah növbəti günlərdə vaxt aparıq, internetin daha yaxşı olduğu vaxtda belə bir dialog deyərdim, müsahibə deməzdim, çünki Yasəmən xanım suallara dolayı yollarla cavab verib, çünki öyrəşib ki, o bəzi bizim internet televiziyaları var, məsələn Rəşid müəllim kimi və digər ki, insanlar çağırılır və onlar orada pafosla danışılır və bugün Azərbaycanda xüsusi bir kütlə var ki, onlar pafosla qulaq asmağı xoş deyirlər və demək olar ki, yaşayırlar pafosla. Belə dostlar, mən İstəyirəm artıq sizdən ayrılım, görək Yasəmən xanım qoşula bilər mi? Aha, qoşuldu. Buyurun Yasəmən xanım. Birincisi, mənim, yəni siz aparıcısınız, amma təəssüf ki, internet imkan vermədi, mən fikirlərimi tam aidir cəhəyəyim. Yox, biz inşallah Yasəmən xanım, normal internet vaxtı olan sizlərimi tamamlamağıma, sona kimi axıra çatdırmağıma imkan vermişsiniz, aparıcı kimi. Ona görə mən aydın başa düşülməyə bilərəm.
Biz Almanya devlet değerli Yasemin Hanım, Məncə Azərbaycanda talış, buduq, ləzgi problemi yoxdur. Çünki bir problem var Azərbaycanda. Hüquq problemi var. Azərbaycanda ədalət problemi var. Və Azərbaycandakı xalqların hüquqlarının pozulmağından çox türklərin hüquqları pozulur. Və Türkiyə ilə Azərbaycan konfederativ şəkildə o təhdid etmir. Əksinə bu onlar Aha. Yasemin Hanım, evvela size teşekkür ederim. Eybi yoktur. İnternet imkan vermedi. Biz normal müsahibini başa çatdıraq. Neyse, alınmadı. Eybi yoktur inşallah gelen günlerin birinde. Necə lazımdır bu haqda danışarız. İndi baxacaq hansı günə düşür. Belə dostlar, ümid edirəm ki, Yasemin xanım bir daha qoşulacaq və bir sağolaşacaq. Buyurun, Yasemin xanım, internet imkan vermədi, çox təəssüf oldum və siz də məni günahlandırırsınız. Əksinə internet, biz bilsəydik belə qabacadan, heç olmasa megabaytdan, zaddan, yəni başqa bir variant fikirləşərdik. Sizin bu gözəl çıxışlarınız, sizin bu gözəl, belə deyək də, bu görüntünüzü xalq daha yaxşı görərdi. Çox təəssüf olsun ki, internet kəsdi, normal fikirləriniz gəlmədi. Amma mənim internetim, belə deyək də, mənim suallarımı siz eşitdiniz. Mən sizi eşitmədiyim üçün və sizin belə bir narazılığına səbəb olduğu üçün mən fikirlərinizi kəsirəm. Əsla elə deyil, buyurun. Biz iki saat danışıq, heç bir normal bir suala cavab tapılmıyor. Bəli, çox təəssüf olsun. Yəni, mən əvvəldən... Aha. Heç nə olmaz, əsas can sağlığıdır. Ümid edirəm ki... Aha, buyurun, buyurun. Biz inşallah sizlə Yasemin xanım ətraflı danışacağıq yaxın günlərin birində. İnşallah sizin vaxtınıza uyğun. Və ola bilsin ki, qabacadan danışdıq və sonra efirə verərik həmən lent yazını. Və indi siz bizi eşidirsinizsə, zəhmət olmasa bir gəlin tamaşaçılarla sağollaşaq. Gələn görüşlərə də deyək və ayrılaq. Əgər bizi eşidirsinizsə, Yasemin xanım, bir zəhmət olmasa bizə hay verin. Efili tərk... Aha, Yasemin xanım qoşuldu. Buyurun, Yasemin xanım. Buyur, buyur, Yasemin xanım. Çox çox təşəkkür edirəm. Mənə vaxt ayırdınız. Ən azı, ən azı. Xoşdur, Yasemin xanım. Yanlış anlaşmaları aradan qaldırılmağında bir vasitəsi oldu. Çünki mən heç vaxt deməmişəm Azərbaycan monoetnik devlətdir və ancaq türklərdən ibarətdir. Mən bunu deməmişəm. Mənim də Azərbaycanda bu milli məsələləri izah etməyin BMT-nin nizamnaməsinə əsasən izah etmişəm. Sadəcə çıxışlarım kontekstdən çıxarılıb, yayılıb və mənə Azərbaycanda aha. Var. Bu da Azərbaycan devlətinə və aha. Yasemin xanım, sizin o gözəl fikirləriniz natamam formada çatdırılır xalqa, eybi yoxdur. Buna görə zəhmət olmasa gəlin sağollaşaq və sizə də biz bir daha təşəkkür edirik. Qırıq-qırıq da olsa 2 saata yaxın
birgə vaxt keçirdi bu müsahibə vaxtı, yoxdur. Bir normal sual cavablandırılmadı. Ona görə ki, internet imkan vermədi və həm də siz dolayı yoldan hər dəfə dəyərli Yasəmən xanım, Türkiyə Konfederasiyasından götürdünüz. Elə bizim bu verilişin adı Türkiyə Konfederasiyası qoyulacaq deyəsən. Neyse değerli dostlar, çok sağ olun, teşekkürler, bugün bize vaxt ayırdınız ve zahmet olmasa YouTube kanalımıza abone olun. Sabah inşallah verilişimiz politologlarla olacak ve haftalık siyasi hadiselerin icmalı olacak ve paylaşın ki kanalımızda bu daha çok abunəçi olsun, daha çok insan bize koşulabilsin. Buyurun Yasəmən xanım, internet imkan vermedi. Sizin şahsi, sizden buyurun, görürsünüz mü internet böyle bir imkan vermiyor ki bu çalışlarla size aslında bu diyalog ki yok edeyim, size bu teşekkürleri belə deyil, çatdırsın. Hala o kadar orada suallar var ki orada bir maraqlı sual var. Deyir ki, bizim gözəl Yasəmən xanım niyə İran türklərindən daha çox Osmanlı türklərinə can yandırır? Bu nədən irəli gəlir? Zəhmət olmasa bir sualdır. Çox yanlış bir sualdır. Bu ölkədə bütün Azərbaycan hərəkatını ilk təşkilatı quran. Aha. Nəysə, Yasəmən xanım imkan verilmir. Vurulur sizin internet. Ebi yoxdur. Canınız sağ olsun. Əgər qısa bizim belə deyək, verilişdə son sözünüzü bu veriliş üçün deyin, biz ayrılaq. Çünki həm gecə olur, həm də ki anormal bir müsahibə alınır. Çünki sizin o gözəl fikirləriniz xalqa çatmır. Aha. Neyse dostlar, görək Yasəmən xanım bu hörmətsizliyi kimi qəbul eləməsin. Son dəfə qoşulsaydı bir salam sağ ol edərdik və ayrılardı. Həddən artıq suallar çoxdur. Yəni imkan yoxdur ki biz onları. Aha. İbrahim Samir Bolay sağ ol. Mənim əziz qardaşım, təşəkkür edirəm. Elədir, əlbəttə ki, indi biz bura yenə deyirəm, Yasəmən xanımı dəvət eləməmişik, pis vəziyyətdə saxlayaq. Yox, əksinə, bu ürəyini boşalsın, desin. Yəni, insanın subyektiv fikrinə görə daşqalaq eləmək olmaq. Qoy desin, burada bir biz imkan daxilində 100 dəfə deməliyik, başa düşənə qədər deməliyik ki, bu belə yox belə. Mən özüm deyirəm ki, lirikdənəm. Lirikdə 85 min əhali yaşayır hal-hazırda. 85.200. Orada 11%, 11,42% talış göstərilir. Bu böyük bir fəlakətdir. Bu böyük bir biabırçılıqdır. Gülməli bir haldır. Talışın 5-i lirikdə yaşayasan və qəbul edəsək ki, mənim rəsmi icra hakimiyyətin orqanda, yəni lirikdə o rəsmi sayt yoxdur. Orada bizim o türk qardaşlar baxır. Zəhmət olmasa baxın. Görürsünüz, bu boyda ədalətsizlik. Əlbəttə ki, bizə o nəyisə dəyişdirməz. Orada lazımlar lirikdə 100% var. Nə bilim. Sadəcə dünya bunu görür. Biz bunu bilirik. Amma özləri özlərini biabur edirlər ki, belə bir haldan razılaşmırlar. Məsələn, 39-cu ildə 69-70% göstərilir. İndiki dövrdə göstərilir ki, lirikdə 11% talış yaşlı. Özü də ki, maşallah talış ailələri 10, 11, 14. Yəni, indi bu vəziyyət çətindir. Sosial problemlərə görə 1, 2, maksimum 3 uşaq yəni, ailədə saxlanılır.
Ama böyle değildi evveller. Necə oldu 39-cu ildə 70% talış təşkil edir əhalinin ümumi lirikdə. Hala başqa yer dedirəm. Amma 2000-ci ildə 2020-ci ildə 11 demək talışlar nə oldu? Bu Qarabağda qırılmadı bu qədər. Böyük vətən müharibəsində qırılmadı. Nə oldu bunlara? Elə bir vacib xəstə indi pandemiyada təzəlikcə tapılıb. Şükür Allah lirikdən qurbansız ötüşür. Bu necə oldu, belə oldu? Bak bu qardaşlıq nağılda yox, həqiqi söhbətdə bu olmalıdır və biz eşidən Azərbaycan türklərinə özümü tuturam. Biz pafosdan xilas olmalıyıq, ay biz qardaşıq, bu beləyik və siz fakt görürsünüz. Yəni bugün bir Azərbaycanın alimi, belə deyək də, Azərbaycan Elmlər Akademiyasının əməkdaşı uzaq Uyğurlar üçün, türkmənlər üçün, bu Kərkük türkmənlər üçün. Demək olar ki, qurban gedməyə hazırdır. Amma bugün, hər gün az qala ailəsinə şəhid gələr, məsələn, tanışları bir ağrını, bir acını, bir sevinci bölüşən həmvətənin problemi, adı belə dilə gəldi. Yox, ora cənimdir. Və hətta məni sol qarşısında qoyurdu ki, bizim dəyərli Yasəmən xanım, sən Canıb yoxsa talış deyirsən. Gördük ki, mən biraz dəlillərlə talış sözünü deyirəm. Və özü də ki, bu fikirlər, belə bir fikirlərdir ki, bu bizim bəzi Yasəmən xanımı kimi insanları özləri digər, məsələn, bizlər haqqında nümunə gətirəndə Fisio deyirik, bəli, qəbul edir. Amma başqa bir mövzudan yanaşanda, məsələn, Almaniyada danışdı, söhbət elədi, başqa fikir verdinizdə, orada öz sual, elə bir şey alt üst dedir, tanışlar haqqında dediklərini deyir ki, məsələn, görürsünüz, Almaniyanın dili Alman dilidir, Almaniyanın adı Almaniyadır, yəni Alman etnosunun, böyük millətinin adına. Bəs deyirəm, onda tanış sonrasında tanış deyiləndə nə olar ki, axı bu tarixən tanış sonrası adlanıb. Neysə, uzun söhbətlərdir və buna zaman lazımdır ki, bu söhbətlər öz həllini tapsın. Əsas odur ki, umruş, ama toluşun, bapı, dərk bu kamon, jogu, qapba canamın ki, işte bu da qapba məsuliyyəti sadaşamın, puça vəziyyətə də nəmandamın, başa qura puça vəziyyət ki, insun umruş, şuma vindəcəm. Avropada, Avropa miyonada jı xalqın istin, avunla masalmonin, avunca xristiyanin, avunla pidajoni ki, masalan, İspanyada vindioni, katalonu. Deniyor, abun ne karşı? Çünkü esas şey deniyor madeni beda, deniyor marzon, yani sərhadın obedan, integrasiya şeydə bayanda, ama şərq xalqın ne? Amunin mandani, dumotonada, amunin alamanda, yani Dəsir, hala bəyə dümoton adamlandı da. Amma hala çiçi davi məqarda çıma zəvun nomi bəmi çıxı nə hesti rəqi oğad. Dəkə çı dövr adam ocaq da ay şüxosa millət. Hansı dövrdə yaşayırıq, əziz qardaşlar ki, biz deyirik ki, adımı mənə qaytar. Ad davası eləyirik. Nə bilim, zonamın aldığını olduğu kimidir. Mənim dilimdə bir radio olsun, orada eşidilsin, yəni mənim ana dilim. Televiziya olsun ana dilimdə. Görün, nə bir komediyalar ölkəsində yaşayır. Bak, belə bir dövrdə həqiqətən adamın vaxtı olan uzun-uzun qəşən belə gülməli komediyalar yazar. Bunlar həqiqətən gülməlidir. Çünki bugün biz görün nəyin davası edirik. Həqiqətən bunlar problemlərdir. Problem nədir? Eləniz mənim gözəl bir misal var, deyir. Problem odur ki, onun çıxış yolu var. Onu həll etmək mümkündür. Əgər həll etməyi mümkün deyilsə artıq o problem deyil, o artıq faciədir. Hələ ki, bugün Azərbaycanda tanış problemi var. Hələ ki, faciəyə çevrilmir bugünkü Azərbaycan vallarsa. Ona görə də Azərbaycan Tanışların İctimai Şurası olaraq əsas məramımız da bugün Azərbaycan Konstitusiyası və Azərbaycanın qoşulduğu beynəlxalq təşkilatların qabağında götürdüyü həmən öhdəliklərdir ki, həmən o çərçivədə biz çalışırıq. Biz israrlıyıq və biz istəyirik ki, Azərbaycanda
digər xalqlar, yəni əsas belə deyək də, Azərbaycan türkləri qədər bizim də haqqımız olsun, niyə ki olmasın? Çünki hazırki dünyada və biz nümunələr gətiririk. Çox təəssüf olsun ki, Yasəmən xanım bunları eşitmək istəmədi. Mən dedim ki, 25 min verikin belə deyək də, elə veri kəndindən 35 mindən çox adam çıxır təkcə veri kəndindən. Təsəvvür edirsinizmi? Yarısı Masallıya köçüb, yarısı Bakıya köçüb, Binəyə köçüb, təkcə bir kənddən, hələ onun böyük Oran kəndləri var, Çayırıq kəndləri var, digər kəndləri var. Mən hələ Masallıdan, Astaradan verikdir, yəni digər Talış rayonlarından danışmıram. Əsas odur ki, çalışırıq və bu çalışmada israrlıyıq, yolumuz haqq yoludur. Sonda əziz tamaşaçılar istəyirəm rəhmətli Əli Nasirin Ey Ana Vətən marşı ilə üçün yekunlaşdırım və sabah çox maraqlı bir efir saatımız olacaq saat 9-da. Bizimlə olun, Atiş TV-yə abunə olun. Yasəmən xanım artıq məncə qoşula bilmir çünki artıq səs göndərib, hələ eşitmək imkanım yoxdur. Sağ olun, var olun, təşəkkür edirəm. Bizə vaxt ayırdınız, bağışlayın. Bu bizdən asılı olmayan problem idi ki, bizim bugünkü efirimiz belə alındı. Yəni internet problemi idi. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Sən çağırdın bizləri, açdın yetən gözləri, müntəzirdir əmrinə oğulların, qızların. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Işıqlandı şərgələr, yəqin oldu bəlkələr, ədalətin haqqları, rəzaləti silkələr. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. İndi kəsir ağlımız, ağrıların ağrımız, əsli soydular səni, qoy sökülsün bağrımız. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Biz ölərik dönməlik, alışmışıq sönməlik, hər qarışın yolunda can verərik dinməlik. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu bədən.